Sağlam Səhiyyə Televiziyasının əziz və dəyərli tamaşaçıları, yenə efirdə sağlam səhətin vaxtıdır. Yaxın 2 saat ərzində sizi faydalı və maraqlı bir veriliş gözləyir. Və bugün studiyada tək deyiləm, həmkarım Yusiflə birlikdə sizi salamlayırıq. Salam, sabahınız xeyir olsun, dəyərli Səhiyyə TV-nin izləyiciləri, sağlam səhət verilişinin daimi izləyiciləri. Xoş gördük hər birinizi, hər birinizə pozitiv dolu bir səhər arzuluyuruq və könül. Səni də görmək mənə çox xoş oldu və sənlə bu 2 saat ərzində hansı mövzulardan danışacaq, hansı mövzulara işıq tutacaq, bax bunu bilmək üçün bir balaca ekrana yaxın əyləşin. Bəli, yenə gündəm xəbərləri, səhiyyə ilə bağlı yeniliklər və bioloji təbabət klinikasından təşrif buyuracaq qonaqla birlikdə stres haqqında söhbət aparacaq. Bugün kimi dindirsən, hamı deyir, məndə stres var. Stres nədir, niyə yaranır, stresi necə idarə etməliyik? Bununla bağlı əgər suallarınız varsa, yarım saat sonra bioloji təbabət klinikasının həkim qonağı ilə məhz bu haqda danışacaq. Sırada isə ənənəvi olaraq gül dəstənin vaxtıdır. Çıx bayra, get başını doktora göstər. Fatih, sen İngilizce konuşabiliyor musun? Konuşabiliyorum. Konuş bakayım. Ne söyledin şimdi? Kardan adam yapabiliyorum. Se va una leyenda. Ya 这是什么造型啊？挺别致啊，非常六加七呀。Thank you.
Spazma Blok hava prognozunu takdim edir. Hava prognozunu Spazma Blok takdim etti. Gəlmisən? Öldüm başımın ağrısından. Dedilər dərman ancaq sizdədir. Götür it. Spazma Blok. Səbəb nə olursa olsun, başınız ağrımasın. Stres nədir? Orqanizmdə nə kimi fəsadlar törədir? Stresin səbəb olduğu xəstəliklər hansılardır? Bu xəstəliklərdən xilas olmaq üçün inteqrativ tibbin hansı müalicə üsulları var? Stresdən qorunmaq mümkündürmü? Bioloji təbabət klinikasından dəvət olunan terapevt Canıbəy Ağayev izah edəcək. Ətraflısı sağlam səhətdə. Bəli, xəbərlərlə davam edirik. Ölkə gündəmini sağlam səhətdə izləyə bilərsiniz. Çox gözəl bir xəbərlə başlayırıq. Baxın xəbərin gözəlliyinə. Şuşa və Füzuli məktəblərinə müəllimlər işə qəbul olunur. Yuxu kimi gəlir, deyilmi Yusif? Bəli, əslində illərlə gözlədiyimiz an, məqam buydu və hamının arzusuydu. Amma demək olar ki, arzularımız gerçəkləşdi və mən istəyirəm ora indi hansı ki, müəllimlər ki, gedəcək, bəli, orada olmağı, o tədris ilinin ilk gününü görməyi doğrudan istəyərdim ki, yəni o anı yaşamaq bundan böyük arzu ola bilməzdi əslində bizim bütün xalq olaraq. Şükürlər olsun bugünə. Amma çox doğru bir ruh verici bir xəbər səsləndirdin, istərdim. Misal üçün, Yusif, təxminən bir 5-6 il əvvəl belə bir xəbər oxuyacağımız ağlımıza gələrdim ki, Şuşa və Füzuli məktəblərinə müəllimlər işə qəbul olunur. Əslində, hamımız arzulayırdıq, amma könül, açıq deyim ki, bir balaca biz onu görəcəyimi, o zamanı yaşayacağımı, bax bu düşüncə həmişə mənə narahat edirdi. Görəsən, nə vaxt olar, yəni biz o yaxşılaşan bu dövrümüzə düşəcək, amma gənc dövrlərimizə düşdü. Təbii ki, eşq olsun. Gözəl bir xəbərdir, bəlim. Azərbaycan, Azərbaycan ordusuna ki, bu günləri yaşadıq. Mən istəyirəm, oxuyasam, daha da sevindirici. Demək belə, işğaldan azad edilmiş ərazilərə böyük qayıdışa dair birinci dövlət proqramı çərçivəsində təhsil müəssisələrinin bərpası nəticəsində Şuşa şəhər 1 nömrəli və Füzuli şəhər 1 nömrəli tam orta məktəblərinə işə qəbul aparılır. Bu barədə Elm və Təhsil Nazirliyindən xəbər verilib. Bildirilib ki, sözü gedən məktəblərdə mövcud olan vakant yerlər müəllimlərin işə qəbulu üzrə müsabiqənin müddətli müqavilə ilə vakansiya seçimi mərhələsinə artıq start verilibdir. Bəli,
Kimler bu mektəblerde ders geçecekse indiden uğurlar arzuluyorum. Təbrik edirik, bəli. Bəli, işğaldan sonra yeni açılan iki mektəbdir Qarabağda ve bu iki mektəbin ilk müəllimleri kimler olacaklarsa, onlar da məhz tarixa düşen ilk müəllimler olacak. Doğrudan bəli, çünkü ne kadar tarix devam edecektir, bundan sonra kitaplar yazılacaktır, tarix dərsliklərinə belki salınacak ki, Qarabağda işğaldan sonra tam 30 ildən sonra yeni açılan iki məktəbin müəllimləri kimlər olub? Bəli, hazırda adam baxır, bax bu görüntülərə, mən rejissorumuza təşəkkürümüzü bildirirəm. Burada, bax, biz əyləşmişik bu partalarda, amma Şuşada orada ilk tələbələr, ilk şagirdlər kim olacaq, ilk dərs deyən müəllimlər kim olacaq, bax, mən o anı da oradan yaşamaq istərdim, o anda orada olmaq istərdim. Və təsəvvür edin ki, Şuşalılar və Füzulililər 30 ildən sonra o uşaqlar ki, Bakıda doğulmuşdular, o uşaqların valideynləri də bəlkə Bakıda doğulubdur, heç görməyiblər öz vətənlərini, amma bugün, bugün deyəndə bu il, inşallah sentyabr ayından yeni tədris ilindən, baxın, bu partalarda onlar, Qarabağlılar öz yurtlarında təhsil alacaqlar, xeyirli, uğurlu olsun həmin uşaqlara, dərs keçəcək müəllimlərə və vətənimizə. Sıradakı xəbərimiz də çox önəmli xəbərlərdən biridir. Əslində düşünürəm ki, Azərbaycan bu mövzuda geri qaldı, müəyyən qədər gecikdi, təəssüflər olsun ki, nə barədə? Demək biləm, Azərbaycan öz müşahidələrini Beynəlxalq Ədalət Məhkəməsinə təqdim edib. Azərbaycan irqi ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi üzrə Beynəlxalq Konvensiyanın tətbiqi ilə bağlı Azərbaycan Ermənistana qarşı Ermənistanın qaldırdığı ilkin etirazlara dair öz müşahidələrini Beynəlxalq Ədalət Məhkəməsinə təqdim edib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin müavini Elnur Məmmədov öz Twitter hesabında yazıb. O bildirib ki, Ermənistanın irqi ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi üzrə Beynəlxalq Konvensiyanın pozması birbaşa olaraq Beynəlxalq Ədalət Məhkəməsinin nizamnaməsinə aiddir deyə o paylaşımda qeyd edib. Bəli, Azərbaycan gecikdi. Nəyə görə birinci bu addımı Ermənistan atmalıydı? Ermənistan Azərbaycanı təsəvvür edin ki, məhkəmə qarşısına dəvət edir və Azərbaycan buna qarşı olaraq, onların ilkin müraciətinə qarşı olaraq Azərbaycan müraciət edib. Azərbaycan gecikdi. Nəyə görə bizim hüquqşünaslarımız gecikirlər? Niyə Azərbaycan təşkilatları gecikirlər? Mən bunu bilmirəm. 30 il işğalda qalmış ölkə olaraq, 30 il işğala məruz qalmış ölkə olaraq, əlbəttə ki, bu addımı ilk olaraq Azərbaycan atmalıydı. Ermənistan ilk addım atır ki, ərazidə Azərbaycan bizə qarşı irqi ayrı seçkilik edir, dini ayrı seçkilik edir. Hər zaman olduğu kimi ilk davranırlar. Hər zaman olduğu kimi ilk davranırlar və Azərbaycan etiraz olaraq onların müraciətlərinə qarşı Azərbaycan belə bir addım atıb. Gecikmiş bir addımdır, amma ümid edirəm gecikmiş olmuş nəticə olsa belə. Əsas odur ki, bəli, bu beynəlxalq təşkilat ədalətli bir qərar çıxarsın. Bəli, sıradakı xəbərlə söhbətimizə davam edək. Bilirsiniz ki, artıq Laçına və Füzuliyə köçlər davam edir. Füzuliyə qayıdan sakinlər üçün mina təhlükəsi ilə bağlı təlim keçirilib. Keçmiş, nə gözəl, keçmiş məcburi köçkünlərin Füzuli şəhərinə qayıdışı çərçivəsində ilk mərhələdə köç edən 23 ailəyə Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi, yəni ANAMA kimi tanıyırıq daha çox, tərəfindən partlayıcı sursatların təhlükəsizliyinə dair maarifləndirmə təlimləri keçirilib. ANAMA-dan verilən məlumata görə, ümumilikdə 90-dan çox sakinin iştirak etdiyi təlimdə iştirakçılara şübhəli ərazilərin əlamətləri, təhlükə ərazilərində davranış qaydaları, xəbərdarlıq nişanları barədə məlumat verilib. Həmçinin sakinlərə nizam intizamlı, məsuliyyətli və sayıq davranmağa, təhlükəsizliyə əmin olmadıqları ərazilərə daxil olmamağa, eləcə də şübhəli əşyalara toxunmamağa dair məlumatlar verilib. Təlimlər zamanı iştirakçılara xəbərdar edici və maarifləndirici qaydalar, eləcə də müxtəlif növ mina təhlükəsini əks etdirən çap materialları da paylanılıb ki, çox lazımdır. Bilirsiniz ki, həmin ərazilər ermənilərin minaladığı ərazilərdir. Ermənilərin minalamadığı bir ərazi yoxdur. Yoxdur zaten, bəli, işğal etdikləri torpaqlarımızın az qala hər qarışına mina bastırıblar. Təsəvvür edin ki, son 2 ildir ANAMA dayanmadan, durmadan, ilin hər günü
az qalır 24 saat bəli orada mina təmizləmə tədbirləri həyata keçirirlər və hər həftə anamanın verdiyi bir hesabat var. Hər həftə açıqlama verirlər 20, 30, 100, 200 mina aşkar edirlər və orada yaşayan insanlar buna çox diqqət etməlidirlər deyə düşünürəm. Könül, verdiyin o məlumatla bağlı istəyirəm tamaşaçılara bir maraqlı faktımızı da çatdırım. Bizim hazırda indi göstərmək təbii ki mümkün deyil. Amma irəliləyənə qədər rejissorumuzdan xahiş edəcəm. Operatorlarımızdan iki nəfəri Füzulilidir, bilirsən. Dünən bu məlumatı eşidəndə onların üzündəki o belə deyək, çöhrəni, sevinci mən gördüm. Sənan və bizim Bəxtiyar, onlar da bir anlıq belə qaldılar, düşündülər ki, bizi də göndərirlər, biz də gedəcəyik. Əslində o qədər sevindilər ki, mən bir daha bütün buradan, bax bu gözəl məlumat üçün bütün Füzuliləri, gözləriniz aydın olsun deyirəm. İnşallah biz də o yerlərə gəzməyə səfər eləyərik. Bir gözəl sujet də hazırlayarıq ki, biz inşallah. Də buradayıq artıq. Və mən arzulayıram ki, o torpaqların ki, əzəli və əbədi sakinləridir Azərbaycanın türkləri, o torpaqlara qayıdırlar və bir ömür ta qiyamətə qədər inşallah, nə qədər ki, bu yer kürəsində həyat var, o qədər də azərbaycanlılar öz əzəli və tarixi torpaqlarında yaşasınlar. Bugün çox sərin bir havaya oyandıq, Yusif. Bəli. Yəni, digər günlərlə, o qaynar günlərlə müqayisədə bir neçə dərəcə temperaturun hərarəti enibdir və biraz daha rahat nəfəs ala bilirik. Hətta ara-ara yağış belə yağdığı bölgələr var. Bugün hava haqqında məlumatı təqdim etmək istəyirəm. Nə gözəl, 36 dərəcə. O qədər alışdıq ki, 40 dərəcə, 41 dərəcə. Artıq 36 dərəcə xəbərini işləndə sevinirik. İstini sevmirsən, belə düşünürəm, ha? 41 dərəcə istini kimsə ver, yəni 41-42. Onun da əslində öz gözəlliyi var, valla. O anı maraqlı yaşamaq, o isti havada nə etmək lazımdır, o anı maraqlı yaşamaq da var. Bəzi insanlar elə bir yerlərə gedirlər, elə bir yerlərdə istirahət üçün özlərinə məkan seçirlər ki, onlar üçün fərq eləmir. 15 dərəcə küləkdir, istidir, fərq eləmir, amma mən istini sevmirəm. Mən inanmıram kimsə istirahət üçün 41-42 dərəcə isti olan bir məkanı seçsin və getsin orada istirahət edəsin. Günün altında qaralmaq istəyən qızlar var. Amma bilirsiniz necədir? Baxın, iqlim norması bu il, bu haqda aidiyyatı qurumda açıqlama vermişdi ki, iqlim norması bu il təxminən 5-6 dərəcə normadan yüksəkdir. Bu, hava anomaliyası hesab olunur, istilik anomaliyası hesab olunur və sağlamlıq üçün çox ciddi bir təhdiddir əslində insanlara belə qızmar havada olmaq. Və əlbəttə ki, bu cür qızmar havalarda insanlar istirahət üçün daha sərin yerlərə qaçırlar və bugün də məzuniyyətdə olub istirahət edən insanlar var, vətəndaşlarımız var. Ümid edirəm ki, çox yaxşı bilir. Yox, mən çox yaxşı istirahət etdim və məzuniyyətdən tam gümrah geri qayıtmışam bugün efir başındayam. Hədə, yəni mən də o baxımdan deyirəm ki, bizi kimi. Elə bildim, yəni ironiyadan deyirsin ki, elə başa düşdüm, yəni biz istirahət eləmirik, studiyada veliş aparıq, bəli. Amma bütün halda belə bir istilik yaxşı ki, geridə qaldı və artıq yayın sonuna doğru irəliyirik və düşünürəm ki, bu cür istilər inşallah növbəti illərdə olmasın. Çünki bundan çox ciddi əziyyət çəkən insanlar oldu. Zabratda iki vətəndaşımız hətta dünyasını dəyişdi. Təbib bir açıqlama verdi ki, nə qədər insanlar gün vurma ilə bağlı müraciət ediblər. Yəni, bu cür iqlim anomaliyaları arzu olunmaz bir halda. Ümid edirik ki, təbiət bundan sonra bəşəriyyətə qarşı daha mülayim və mərhəmətli davranacaqdır. Bəli. Hava haqqında məlumatı təqdim edim. Demək belə, Milli Hidrometeorologiya Xidmətinin verdiyi xəbərə görə, bugün Bakıda və Abşeron yarımadasında dəyişkən bulutlu olacağı, gündüz havanın ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-şərq küləyi əsəcək, havanın temperaturu gecə 21-26, gündüz 31-36 dərəcə istilik olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq rayonlarda qısa müddətli yağış yağacağı, şimşək çağacağı ehtimalı da var. Gecə və səhər bəzi rayonlarda duman olacaq, mülayim şərq küləyi əsəcək. Və sıradakı xəbərimiz Səhiyyə Nazirliyinin xəbəri idi. Oxuyun bu xəbərim. Təngi nəfəsliyi olan hamilə qadınlar mütləq kardioloqa yönəlməlidirlər. Ürək çatışmazlığına gətirib çıxaran amillər içərisində koronar damar patologiyası ön sırada qalmaqdadır. Bunu Səhiyyə Nazirliyi Kardiologiya İnstitutunun elmi katibi Təranə Cavadova deyib. Həkim bildirib ki, bunlardan ürəyin işemik xəstəliyi ürək çatışmazlığının ən çox yayılmış səbəbidir. Stat.
Bu zaman ürək əzələsi qan və oksigenlə təchiz edən taç damarlarının daralması nəticəsində qan axını azalır. Belə halda ürək əzələsi normal fəaliyyət göstərə bilmir. Ürək çatışmazlığı miokard infarktından sonra inkişaf edə bilər. Miokard infarktı zamanı zədələnmiş ürək toxuması çapıq toxumasını əvəz edir. Miokard infarktı səbəbindən zədələnmiş və çapıq toxuması ilə əvəzlənmiş ürək əzələsinin sahəsi nə qədər böyük olsa, ürək fəaliyyəti bir o qədər zəifləmiş olar. Hamilələr daha çox diqqətli olmalıdırlar. Belə ki, həkim bildirib ki, hamiləlik dövründə adətən ilk ayda ürəyin sol mədəciyinin nasos fraksiyasının azalması ilə gedən elə xəstəlik vardır ki, vaxtında aşkarlanması çox önəmlidir. Odur ki, alternativ diaqnoz olmadığı halda xüsusilə hamiləliyin son mərhələlərində və doğuşdan sonraki ilk 5 ayda ürək çatışmazlığı əlamətləri ilə müraciət edən hamilə qadınlarda, yəni analarda nəzərə alınmalı olan diaqnozdur. Bu problemli prosesdə diaqnoz apararaq digər patologiyaları istisna etmək lazımdır. Bu kontekstdə ciddi tənginəfəsli olan hamilə qadınlar mütləq kardioloqa yönəlməli və müayinə olunmalıdırlar. Bilirsən ki, hamiləlik çox önəmli bir müddətdir və bu müddət ərzində analar mütləq şəkildə heç olmasa ayda bir dəfə bir ginekoloq müayinəsində olmalıdırlar, bir ultrasəs müayinəsində keçməlidirlər. Bu, gələcəkdə sağlam uşağın doğulması üçün əsas faktorlardan biridir. Və əziz tamaşaçılarımız, davam edirik. Həmkarım demək olar ki, verilişə başlar-başlamaz. O qədər sevindirici xəbərlərlə bizi sevindirdi ki, istəyirəm, mən də əli boş gəlməmişəm deyim. Mən də bir sevindirici xəbər sizlərə təqdim etmək istəyirəm. Xəbərimiz ondan ibarətdir ki, icbari tibbi sığortada bir sıra dəyişikliklər olub, yeniliklər olub və mən istəyirəm bütün tamaşaçılar ekrana yaxın əyləşsin, çünki növbəti sujetimiz, bax, bu məsələ ilə bağlıdır. Hansı dəyişikliklər olub və diqqətlə izləyək, əziz tamaşaçılar. Diqqətiniz bizdə olsun. Nazirlər Kabineti tərəfindən təsdiq edilən icbari tibbi sığorta üzrə xidmətlər zərfinə 794 sayda yeni tibbi xidmət əlavə edilib. Nəticədə xidmətlər zərfindəki tibbi xidmətlərin sayı 3344-də çatdırılıb. Sayı artırılan tibbi xidmətlər ixtisaslaşdırılmış ambulator laboratoriya, invaziv radioloji və stasionar tibbi xidmətlərdir. Yeni xidmətlər sırasına vətər, əzələ, sümüyiliyi, böyrək və qaraciyər transplantasiyası əməliyyatları da əlavə olunub. Əlavə olaraq qeyd etməliyəm ki, beyin və beyin qişalarında aparılan əməliyyatlar, beyin daxili xoş xasiyyəli şişlərin çıxarılması əməliyyatı, serebral iflic zamanı aşağı ətraflardakı bükücü vətərin uzadılması əməliyyatı və skalyoz əməliyyatı da xidmətlər zərfinə daxil edilmişdir və qeyd edilmiş ki, bu əməliyyatların qiyməti kifayət qədər, yəni dəyəri yüksək olan əməliyyatlardır. Emil Lətifov onda qeyd etdi ki, vətəndaş zərfə daxil olan xidmətlərdən hər hansısa bir səbəbdən yararlana bilməsə, bununla bağlı xəstəxana rəhbərliyinə müraciət edə bilər. Ümumiyyətlə fərqi yoxdur, istər tibbi sığorta çərçivəsində xidmət alan vətəndaş olsun, istərsə də tibbi sığorta çərçivəsində xidmət almayan bir vətəndaş olsun. Ümumiyyətlə Azərbaycan Respublikasının bütün vətəndaşları qeyd etməliyəm ki, icbari tibbi sığortalıdır və Azərbaycan Respublikasının istənilən vətəndaşı tibbi xidmət almaq üçün təmin tabelində olan dövlət tibb müəssisələrinə və yaxud da eyni zamanda Səhiyyə Nazirliyinin tabelində olan eyni təhqiqat institutlarına müraciət edirsə, yəni tibbi xidmət almaqla bağlı, burada vətəndaşa tibbi xidmət göstərilməsi labüddürsə, tibbi xidmət ona göstəriləcək. Bu bir mənalıdır. Yəni həkimin sığorta ilə gəlmirsən, məsələn, xidmət göstərmirəm demək kimi bir ixtiyarı yoxdur. Əgər belə bir halla vətəndaş qarşılaşarsa, bu zaman həmin tibb müəssisəsinin rəhbərliyinə müraciət edə bilər. Paraleldə həm icbari tibbi sığorta üzrə dövlət agentliyinə və eyni zamanda təbibə müraciət edə bilər. Bununla belə 1390 tibbi xidmətin tarifi dəyişdirilərək aktual bazar qiymətlərinə uyğunlaşdırılmışdı. Xidmətlər zərfinə edilmiş digər dəyişikliklərə əsasən il ərzində limit sayı 300 olan koxlear implantasiya və oynaq daxili endoprotezləşdirmə əməliyyatları üzrə sığorta limiti ləğv olunub. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər. Bəli, sujetimizi izlədiniz əziz tamaşaçılarımız. Olunan dəyişikliklər artıq hər kəsə maraqlı idi və inşallah bir neçə gündən sonra yeni bir xəbər olacaq icbari tibbi sığorta ilə bağlı. Könül, mən bir məsələni xüsusilə qeyd eləmək istəyirəm. Emil bəy də qeyd etdi. Əvvəl bu məsələ, bu proses yarananda bir çoxları şikayətlənir ki, bu xəstəlik niyə daxil edilməyib, o xəstəlik niyə daxil edilməyib. Amma Emil bəyin qeyd etdiyi kimi artıq bir neçə il ərzində, qısa müddət ərzində baxın nə qədər xəstəliklərin müalicəsi həmin o zərflərə daxil edilib. Amma xanımlar həmişə üzülür, çünki onlar bu müəyyən
üzlərində etmək istədiyi plastik əməliyyatlarla bağlı elə ha çalışırlar ki, çünki Emil bəylə biz səmimi bir söhbət edərkən dedi, ən çox zənglərimiz elə bu yönümdədir ki, üz cərrahiyə plastikala məsələləri niyə həmin o zərfə daxil edilməyib? Mən istəyirəm bir xanım olaraq sən də bax bu məsələyə bir fikir bildirəsən. Ümumiyyətlə istərdinmi? Ümumiyyətlə icbari tibbi sığorta daha əsas xəstəliklər daxil edilsin. Bizim cəmiyyətimizin gözlədiyi bir xidmət idi və dövlətimizin ən böyük töhfələrindən biridir. Və yeni başlayanda əlbəttə ki, çox az sayda xəstəlik paketindən başladılar, xidmət paketi ilə və artıq vaxt keçdikcə hətta onları cəmi 8 özəl xəstəxana ilə ilk əməkdaşlıq başladılar. Bugün artıq əməkdaşlıq etdikləri özəl xəstəxanaların sayı da xeyli artıbdır və artıq xidmət paketlərində 3000-dən çox xəstəliyin adı qeyd olunubdur və son dəyişiklikdə tam 744 tibbi xidmətə əlavə edilib ki, bunlardan ən önəmlisi orqan nəqli və beyin şişlərinin əməliyyatıdır, yəni neyrocərrahi əməliyyatlardır ki, bunlar dəyəri çox yüksək olan əməliyyatlardır. Yəni, dəyəri çox yüksək deyəndə böyük məbləğə başa gələn əməliyyatlardır ki, çox yaxşı ki, bundan sonra icbari tibbi sığorta bunu qarşılayacaqdır. Burada da bir məhdudiyyət var, yəni bir say məhdudiyyəti var. Amma düşünürəm ki, inşallah növbəti illərdə hər halda o məhdudiyyət qoyulan rəqəm var, o hədd rəqəm var, onların da yəqin ki, say olaraq artacaqdır. Bəli, plastik cərrahiyyə icbari tibbi sığortanın təklif etdiyi xidmətlər paketində yoxdur və heç zamanda olmayacaqdır. Baxmayaraq ki, bunu xanımlar çox istəyir. Nəyə görə? İcbari tibbi sığorta həyat əhəmiyyətli əməliyyatlar və xəstəliklərin müalicəsi ilə bağlıdır. Amma heç bir plastik əməliyyat həyati əhəmiyyətli deyil, göstəriş deyil. Göstəriş nədir? Həkim xəstəni müayinə edir və onun sağalması üçün, onun həyatda qalması üçün əməliyyatın göstəriş olduğunu bildirir və yönəldir icbari tibbi sığortaya. Amma plastik əməliyyatlar elə əməliyyatlardır ki, heç bir həyatı əhəmiyyət daşımır. Yəni, bu əməliyyat olsa da olar, olmasa da olar. Yəni, o qədər də vacib deyil. Bəli, vacib deyil, yox. Vacib deyil demək, elə insanlar var, onlar bunları özləri üçün vacib hesab edirlər. Həyatı əhəmiyyətli deyil. Yəni, həyatı əhəmiyyətli deyil, olmasa da insanın həyatı təhlükəyə düşmür. Amma kimlər bunu özləri üçün vacib hesab edirlərsə, onlar təbii ki, öz vəsaitləri hesabına bu əməliyyatları həyata keçirə bilərlər. Və davam edək. Sırada bir, əslində xəbərlərimiz çoxdur, sadəcə olaraq sırada bir video keçidimiz var, bir qısa bir aramız var, qısa bir aradan sonra Bioloji Təbabət Klinikasının həkimi ilə söhbətimizə davam edəcəyik. Diqqətiniz bizdə olsun. Gödür süpəndisi şəhər gəlmiş. Çağırırım. Bu sənsən, Fyodor Süpəniç? Bəli, mənəm, əşim. Necə bilirsən, Fyodor Süpəniç? Belə bir gündə, belə zamanda 17-18 yaşında qızın qəm yeməyə haqqı varmı? İndi düzü bu vəziyyətə baxır. Əgər imtihandan kesilibsə, iki alıbsa, onda biraz kədərlənə bilər, ancaq gerək gəl kitablardan yapışsın. Əgər kitablar yanındadırsa, o zaman kədərlənməsin. Onun gələcəyi var. O ki qaldı bizə, biz daha yola axıra vurmuşuq. Biz deyil. Bizim axşam məktəbində yaşlı adam çoxdur. Mənəbə, həkim. Heç eşitmirsən, telefonçu özü söhbədə qarışsın. Ağlabasan sözdürsə, qoy desin. Siz təhsilinizi artıra bilərsiniz. Təcrübəsi olan adamlar nəzəriyyəni asan qavrayır. Axı, ay qızım, o təzə maşınlar haqqında nəinki kitab, heç təlimatı yoxdur. Mən sizin üçün nə lazımdırsa taparım. Bu da bizim zəmanə gənciləri. Ona məsləhət vermək istəyirsən, amma o sənə ağıl öyrədir. Qızım, bəs sənin adın nədir? Mənə belə gəlir ki, bu qəşək qızın adı Mehribandır. Adı da Mehribandır, özü də. Müzik
Spazma Blok hava prognozunu təqdim edir. Hava prognozunu Spazma Blok təqdim etdi. Spazma Blok hava prognozunu təqdim edir. Hava prognozunu Spazma Blok təqdim etdi. Stres nədir? Orqanizmdə nə kimi fəsadlar törədir? Stresin səbəb olduğu xəstəliklər hansılardır? Bu xəstəliklərdən xilas olmaq üçün inteqrativ tibbin hansı müalicə üsulları var? Stresdən qorunmaq mümkündürmü? Bioloji təbabət klinikasından dəvət olunan terapevt Canıbəy Ağayev izah edəcək. Ətraflısı sağlam səhətdə. Verilişimizə yeni qoşulan tamaşaçılarımızı salamlayırıq və anonsdan da gördüyünüz kimi bugün biz stres haqqında söhbət aparacağıq və qonağımız bioloji təbabət klinikasının terapevti Canıbəy Ağayevdir. Xoş gəldiniz. Bəli, söhbətimiz olacaqdır. Əziz tamaşaçılar, bioloji təbabət klinikası Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metrostansiyasının yaxınlığıdır. Bu klinikanın Masalı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050, 055 və 070-lə də yığa bilərsiniz. Mən istərdim qonağımızı da bizim tamaşaçılarımıza təqdim edək. Qonağımız Canıbəy Ağayev Azərbaycan Dövlət Tibb Universitetinin müalicə profilaktika fakültəsini bitirib. Terapevt, nevropatoloq kimi ixtisasları üzrə müxtəlif xəstəxanalarda işləyib. 1980-1992-ci illərdə elmi fəaliyyətlə məşğul olub. Tibb üzrə fəlsəfə doktorudur. Bu illər ərzində bioloji təbabət klinikasında Almaniya, Rusiya, Kolumbiya, Ukrayna, Türkiyə mühazirəçilərinin konferans, seminar, elmi praktiki məşğələlərində iştirak edərək müvafiq sertifikat alıb. Alman mütəxəssislərinin mezoterapiya, o cümlədən də estetik təbabətin praktikada tədbiqinə aid kurslarda da iştirak edib. Hazırda Bakı həm də Sumqayıt Bioloji Təbabət Klinikasında terapevt kimi fəaliyyət göstərir. Təkrar xoş gəldiniz. Çox önəmli bir mövzudur bu stres. Demək olar ki, kimi dindirirsən, hamı deyir stres içindəyəm. Az qala hər günümüz stres içindədir. Tıxaçda bir dəfə qaldınsa, deməli stresdəsən. Ona görə düşünürəm ki, hər kəsi maraqlandıran bir mövzudur. Elə bir insana, elə bir tamaşaçımıza rast gələ bilmərik ki, o desin ki, mən gün ərzində ən azı bir dəfə stres keçirməmişəm. Öncə istərdim elə bu mövzu ilə bağlı başlayaq söhbətimizə. Stres nədir? Stres İngiliz sözüdür. Neurofizyolog Hans Selz'e göre stres, gerginlik, zərbə, təzyiq mənası verir.
Doğrudan da hayatta çok düz gedelerdiz. İli insan olmaz ki strese düşmesin hayatında. Bir veya bir neyse defa. Çok maraqlıdır ki, bu adi görünür bu stres. Bu düştüğümüz stres halı, organizm özü daxilən onu tənzimləyir, neytrallaşdırır və heç bir xəstəlik üzə çıxmır. Bəs necə ola bilər bu stres insanlarda diqqət mərkəzindədir? Ümumiyyətlə, stres bir xəstəlik kimi keçən əsrin 40-cı illərində elmə daxil oldu. Və Amerikanın, İngiltərənin, Kanada alimlərinin, Avropa ölkə alimlərinin diqqət mərkəzində olduğu ki, doğrudan da stres orqanizminə kimi fəsadlar verir. Buna adi bir fiziyoloji, patofiziyoloji bir faktor kimi baxaq. Yoxsa doğrudan da burada çox böyük bir orqanizmdə daxildə patofiziyoloji proseslər gedir. Fiziyoloji yox, patofiziyoloji proseslər gedir. Bu çox önəmli məsələdir. İndi mən haqqında istəyirəm ki, biraz məlumat verim. Mən istəyərdim ki, vaxtımı çatsın ki, mən hörmətli tamaşaçılarımıza mən fikrimi çatdıra bilim. Stresin əmələ gəlmə səbəbləri hansılardır? Əsas itibarilə alimlər iki qrupa bölünür: fiziyoloji amillər və psixo-emosional amillər. Fiziyoloji amillər nədir? Yüksək və aşağı temperatura. Və yaxud da ki, birdən birə yağışın yağması və yaxud da küləyin qalxması. Küsənə gedirsiniz, birdən görürsünüz ki, çoğun, küləy. Sürüs ki, bu nə havadır, görə, niyə belə oldu görəsən, mən hazır döyüldüm buna. Ya da geyinməmişdim, nəsə fikirləşir. Və yaxud da ki, dayanacaqda avtobus marşrutunun gecikməsi. Fikirləşir. Orada belə stres yaxdır. Bəli, fikirləşir ki, mən nətər oldu. Yarım saatdir gözləyirəm, gəlmədi axı bu. Fikirləşmir ki, bəlkə nəsə texniki qəza olub, da nəsə ola bilər. Amma onu çox pis qəbul edir. Həyəcanlanır, təzyiq qalxır, ürək dönür, sifəti qızarır. Bu belə bir şəkildə stresə düşür. Ancaq bu demək deyil ki, bu insan hardasa xəstəlik tapır. Yox, biz belə halda orqanizm həmin stresdə zamanı qana ifraz olunan fiziyoloji mediatorları, hormonları neytrallaşdırırıq və bunu orqanizm heç bir fəsad törətmir. Bəs nə vaxt stres patoloji bir vəziyyətə törənir? İstəyirəm ki, bu barədə məlumat verim. Stres zamanı epifiz deyilən bir vəzi var beyində. O, bir xüsusi bir zolali maddə releasing kortikotropin hormonu ifraz edir. Hipofizin ön payını stimullaşdırır. Hipofizin ön payı artırır, kortikotrop hormonu ifraz edir. Bu da böyrəüstü vəziyyətə təsir edir. Böyrəüstü vəziyyətə təsir edən kimi qanda kortizolun miqdarı artır. Sonradan elmə məlum oldu ki, bütün bu problemlər stres zamanı yaranan xəstəliklərin əsasında kortizol durur. Qanda kortizol bir müddət, bir qısa vaxtda neytrallaşır. Ona görə alimlər stresin fazalarını böldülər. Stadiyaları bizdə ona deyir, böldülər. Birinci faza necə demək olar birinci? Birinci faza biz necədir? Yəni, sadə bir şəkildə müşahidə olunur, bir neçə saati keçib gedir. Məsələn, qadın pilləkənlə düşdükdə və yaxud da geridikdə ayaqqabının taban hissəsi qırılır. Düşünür ki, mən niyəcəm, mən belə hara gedim. Nəsə, yardıma gəlirlər, kömək edirlər ona. Doğrudan stres keçirdir, amma qısa müddətdə. Neytrallaşır gedir. Kortizol ifraz olunur qana, neytrallaşır. Heç bir fəsad törədmir. Söhbət xroniki stresdən gedir. Xroniki stres zamanı isə qanda ifraz olunan kortizol bir neçə gün qanda qalır. Bu nədən asılıdır? Parçalanmır. Canıbəy həkim, nəyə görə bəzən streslərin öhdəsindən daha rahat gələ bilir? Daha doğrusu, bəzi insanlar eyni hadisə iki nəfərin başına gəlir, iki nəfər eyni problemlə üzləşir. Biri daha tez özünü toparlaya bilir, o stresdən çıxa bilir. Digər insan isə saatlarla o stresin təsiri altında qala bilir. Bunun səbəbi nədir? Bilirsiniz, bu çox maraqlı sual verdiniz. Stresə qarşı dözümlü olmaq üçün birinci növbədə orqanizm möhkəm olmalıdır. Fiziki cəhətdən sağlam olmalıdır, möhkəm olmalıdır. Beləsə ki, idmanla məşğul olmalıdır, idman zallarına getməlidir, hərəkət olmalıdır, hipodinamə vəziyyət yox, daim hərəkət olmalıdır. Çünki hərəkət həyat deməkdir. Orqanizmin immuniteti yüksək olmalıdır. Bax, bir fikirirsiniz, bu amillər olsa əgər o stresi neytrallaşdırar. Yəni, kortizol neytrallaşar, qaydasını düşər, heç bir fəsad törətməz. Bəs uzun müddət qanda kortizol qalanda nə fəsadlar baş verir? Bu əsas bizim fikrimiz
bizim hörmətli tamaşaçılara çatdırmadı ki, əgər kortizol parçalanmırsa, qanda uzun müddət yüksək vəziyyətdə qalırsa, orqanizmdə hansı patofizioloji proseslər gedir? Birinci, kortizol zolaları parçalayır. Üzdə, dəridə qırışlar əmələ gəlir. Vaxtından qabaq qocalma əmələ gəlir. Kortizol pil mübadiləsinə, yağ mübadiləsinə, karbohidrat mübadiləsinə təsir göstərir. Kortizol qanda şəkəri qaldırır. Qara ciyərdə, əzəllərdə qlukozanı qana qaldırır. Əgər qanda yüksək səviyyədə qlukoza varsa, müvafiq olaraq insulin artır. Demək, qanda yüksək qlukoza və yüksək insulin əmələ gəlir. Necə maraqlıdır. Bunu da fəsadlar haqqında biz vermişik. Biz ümumiyyətli tamaşaçılara biz insulin dirənci haqqında məsələ. Yenə də burada fərqli yanaşma var. Daha doğrusu stressin yaratdığı nəticələr fərqlidir. Bəzi insanlar deyirlər ki, stressdə mən arıqlayıram, yemək yemirəm. Bəziləri də deyir, stressə düşən kimi daha çox yeyirəm, kökəlirəm. Burada da bir fərq əmələ gəlir. Ola, mən fikrimi çatdırım, suallarınıza mən cavab verərəm. Stress daha hansı fəsadlar törədir? Stress pi mübadiləsini pozur. Qanda lipidlərin sayı artır. Qara ciyərdə pi distrofisiya yaradır. Stressin təsirindən biz bilirik ki, öd ibarətdir. Ödün tərkibi öd turşuları bir də xolesterindən ibarətdir. Birin-birə nisbətində. 50% öd turşularıdır, 50% isə xolesterindir. Kortizol öd turşularını parçalayır. Nəticədə balans pozulur. Ona görə stressə, uzun müddət stressli olan insanlarda çox zaman öd daşı xəstələnməyə gəlir. Stress bağırsaq mikromühiti pozur, mikrobiomanı pozur. Stress qanın pH-nə təsir göstərir. Qanın pH-i artır. Bu zaman çox vaxtda biz mədə 12 barmaq bağırsağı yarası ilə bizə müraciət edən xəstələrdə biz görürük. Onlar nevroza bənzər bir vəziyyətdədirlər. Demək, belə çıxır ki, uzun müddət stresdə olmaq mədə 12 barmaq bağırsağı yaranmasa şərait öyrədir. Biz onun üçün biz deyirik ki, stresi qabağını almaq lazımdır. Stres doğrudan da çox, biz adi bir şəkildə baxırsa stresə, məhz elə deyil. Biz stresi mütləq, mən istəyərdim ki, hörmətli tamaşaçıların fürsətdə istifadə edim ki, bir-birin əsəbini qorusunlar, bir-birini stresə salmasınlar, bir-birin xətrinə dəyməsinlər. Çox önəmli faktordur bu. Stres böyrəklərin fəaliyyətini təsir göstərir. Qanda kali və maqnezinin ifrazı çoxalır. Nəticədə qanda kali çatmır. Qanda maqnezium çatmır. Belə xəstələr əsəbi olurlar. Belə xəstələr yuxusuz olurlar. Bəzi hallarda yuxulu olurlar. Çünki onlar depresiv vəziyyətə düşürlər. Ona görə yuxulu olurlar. Depresiv vəziyyətə düşməmiş hallarda isə onlarda yuxusu pozulur. Onlar iştahası pozulur. Bəzi xəstələrimiz var ki, çox yiyir, abdominal pinləmə verir. Ona görə bizə abdominal pinləmə ilə müraciət edən xəstələrdə, şəkərli diabet xəstələrində biz görürük ki, və yaxud da ki, pinləmə olan hallarda, və yaxud da ki, metabolik sindromda biz anamnez topluyuruq ki, stresssizdə necədir münasibədə stres? Deyir, doktor, bütün günü stresdir. Bütün günü mən stresdir, demək, gecə gündüzüm stresdir. Stres elə bir faktordur ki, insan həyatı ilə ayrılmazdır. İstəyir evdə, məişətdə, iş yerində, küçədə və s. Demək, stresin ən böyük fəsadlardan biri onkolojiya yol açılmasıdır. Çünki immuniteti salır. Qanda leukositlərin miqdarı aşağı düşür. Kortizolun təsirindən qanda immunitetin qoruyucu bir funksiyası var. Bizim müdafiə sistemimiz var. Killer hüceyrələrini aşağı salır. Hansı ki, şiş hüceyrələrini tutub məhv edir, həm killer hüceyrələrini aşağı salır, miqdarını aşağı salır. Ona görə meyilli yararır onkolojiya. Bəzən görürsünüz ki, bəzən deyirlər ki, ay, doktor, niyə onkoloji artır? Yəni, bir-birimiz əsəbimizi qorumaq lazımdır. Birinci ondan danışaq. Sonra deyək ki, niyə onkoloji artır? Bizim bu yaxınlarda istəyərdim bir haşa çıxam. Bizim bir xəstə müraciət eləmişdi. Xəstəndə pasiyent müraciət eləmişdi. Qardaş Türkiyə Respublikasına gəlmişdi. Zəlzələ vaxtı yaşadığı binada, həmin binada xəsarət alıb. Bina tamam uçmayıb. Vaxtında düşüb küçəyə, sözüm bunda deyil. Yəni, o bizə müraciət eləmişdi, Azərbaycan vətəndaşıdır, sadəcə Türkiyədə işləyir, iş adamıdır. Bizə müraciət eləmişdi, gördüm ki, depresiv vəziyyətdədir. Bir neçə klinika müraciət eləmişdi. Gördük, yox, ona... Hansı şikayətlə bağlı sizə müraciət etmişdi? Əsasən, birinci baxanda xəstə diqqətli bir nöqtəyə cəlb eləyir, danışmaq istəmir. Depresiv vəziyyətə düşmək halındadır. Halı yoxdur, taqət yoxdur, tez yorulur. Danışanda deyir, yorulam. Danışmaq, ola bir danışmam, biraz dincəlim sonra.
Bu vəziyyətdə biz bunu qəbullədik, biz onu müayinə elədik və inteqrativ tibbi müalicə üsullarını başladı tətbiq etməyə. Birinci gün o xəstədə özünə inam yarandı. Həmin pasiyent bizdə bir ay yarı müalicə aldı, indi təzədən qayıdıb Türkiyə Respublikasında işini davam elətdirir, yəni bizim klinika zəng eləyir, yəni biz ona maraqlanırıq, çox yaxşıyam deyir, işimi çox yüksək səviyyədə görürəm, çox sağ olun və bütün bioloji təbabət klinikasının bütün kollektivinə, bütün rəhbərliyinə, hamısı öz təşəkkürünü bildirir. Həkim, bəs bu streslə bağlı biraz öncə rejissorumuz da göstərdi inteqrativ tibbdə müalicə üsullarını. Hansı müalicə üsullarını tətbiq edirsiniz? Sırf biz, streslə bağlı. Bəli, biz streslə bağlı birinci bilirsiniz. Bizdə stres bayağı dedim ki, patofiziyologiyasını göz qabağına gətirəndə doğrudan da orqanizmdə çox böyük bir patofiziyoloji proseslər gedir. Mən saydım, bəlkə də tam ahit edə bilmədim o qədər stres zamanı orqanizmdə o qədər proseslər əmələ gedir. Ona görə integrativ tibbdə bizim ən çox birinci biz müalicə təyin edirik biotənzimləyici preparatlardan. İnteqrativ tibbin müalicə üsullarının ən əsası olan biotənzimləyici terapiyanı biz birinci gün ona drenaj müalicəsini təyin elədik. Drenaj müalicəsindən sonra biz ona sistemlər təyin elədik. Alman istehsalı olan bizdə həmin preparatlar çox effektiv preparatlardır. Sonra biz ona demək təyin elədik fizioterapiya, ozonoterapiya, osteopatiya otağına göndərdik, müalicə aldı orada və biz həmçinin biz ona dieta təyin elədik və çox defekt aldıq. Bir də bizim müalicə üsullarının bir də refleksoterapiyadır. Biz bioloji aktiv nöqtələrə həmin alma istehsalı olan preparatları biz yeridirik. Hə, biopunktura kimi yeridirik biz orada, həm də aktiv orqanizmin həmin hüceyrələr, həmin nayələri təyin etmək üçün, təsir etmək üçün. Yəni həm ineks edirsiniz, həm derma kimi qəbul edirlər, deyil mi? Derma kimi yeridirik həmin nöqtələrə və effekti biz orada alırıq. Çiqat biz effekt alırıq. Ona bu baxımdan integrativ tibbi müalicə usulları çox önəmli müalicə usullarıdır, çox önəmli. Bizim, yəni biz gördük ki, həqiqətən birinci gündən bizə görə effekt aldıqsa, çox biz klinikamızın inamla getdi o xanım, çox inamla getdi və deyir, mən doğma respublikamıza qayıdanda mən təzədən gələcəm sizin klinikaya, sizin əlaqə saxlayacağım, yəni özümü yaxşı hiss edirəm, amma bizim əlaqələrimiz var, bizim ümumiyyətlə bütün xəstələrlə əlaqə, bizim pasiyentlə əlaqələrimiz var. Bəs biotənzimləyici, bəli, üzr istəyirəm, terapiya haqqında istəyərdim, tamaşaçılarımıza ətraflı məlumat verərdiniz. Bu terapiya nədən ibarətdir və hansı xəstəliklərin müalicəsində tətbiq edir? Bilirsiniz, çox sağ olun suala görə, maraqlı sualdır. Yəni biotənzimləyici terapiya elə bir terapiyadır ki, matrix səviyyəsində aparılan terapiyadır. Biz bilirik ki, bütün hallarda matrix zədələnir. Bu yaxınlarda bizə bir pasiyent gəlmişdi, mənə bir sual verdi ki, doktor, mən çox havanın temperaturundan, küləkdən, yağışdan çox pis oluram. Temperatur yüksək qalxanda, temperatur aşağıda çox pis oluram. Elə o gün o ki, bütün günü təzyiq aparatı qolumdadır. Gün ərzində ölçürəm, işim gücümü atıram, gündə 4 dəfə, 5 dəfə, bəzən 6 dəfə təzyiqimi ölçürəm. Mən çox həssasam. Biz düzdür, elə adamlara biz əgər biz gördük ki, ehtiyac yaransa, biz mütəxəssislik haqqında bizim hörmətli tamaşaçılara məlumat verəcəyik. Bu mövzuya çox az toxunulub. Amma baxanda, fikir verəndə doğrudan da görürüm ki, bizim pasiyentlərin ehtiyacı var ona. Ehtiyacı var ki, mütəxəssislik olan hallara mən fikir verək, insanları məlumatlandıram. Bu baxımdan, demək, mütəxəssis insanlarda hansı ki tüm yüksək temperatura, aşağı temperatura və yaxud da ki digər metroloji hadisələr zamanı hüceyrələrin membranası, qılafı zədələnir. Zədələnirsə əgər maddələrin vəziyyəti pozulur. Maddələrin vəziyyəti pozulursa matriks hüceyrə arası mühit toksinlərlə dolur. Yenə biz əlimizi atırıq integrativ tibbin müalicə üsullarından olan biotənzimləyici terapiyaya. Canıb həkim, mən istərdim bir məsələyə aydınlıq gətirəsiniz. Rejissorumuz da söylədi ki, hazırda tamaşaçılarımızdan biri zəng edib. Bu hamilə qadınlarla bağlı. Deyək ki, normalda qadın ümumiyyətlə stres heç vaxt yaşamayan bir adamdır. Yəni normal həyat tərzi sürən bir insandır. Amma hamiləlik dönəmində streslər təbii ki olmalıdır və bir çox məsələlər. Bax, bu insanlara müalicə üsullarınız hansıdır? Hamilə qadınlara stres düşdük. Yəni, onlar daha çox düşür də o dönəmdə. Hamilə qadınlara daha çox stres düşürsə, orada mənə gəlir ki, mama ginekoloq diqqətli yanaşmalıdır. Mama ginekoloq hiss eləməlidir ki, mənim pasiyentim hamilədir. Hamiləlik fiziyoloji prosesdir, patologiya deyil.
Əgər qadın hardasa streslə bağlı nəsə bir əlamətləri varsa, onu inteqrativ tibbi müalicə üsullarına müalicə olmağa göndərsin. Biz o pasientə inteqrativ tibbi müalicə üsullarını tətbiq edirik. Siz bilirsiniz ki, bizim inteqrativ tibbdə istifadə etdiyimiz preparatlar biotənzimləyici preparatlardır. Alman istisnalı olan biotənzimləyici preparatlardır. Orqanizmdə heç bir fəsad vermir, döləs bir fəsad vermir. Hamilə qadınlara əks göstəriş deyil. Heç bir təhlükəsi. Heç bir təhlükəsi yoxdur. Bununla yanaşı bizim demək biologiya tərbət klinikasında həkim psixoneuroloq, psixoterapevt fəaliyyət göstərir. Biz onun imkanlarından istifadə edirik. Və yeri gəlmişkən bizə müraciət edən xəstələrdən yəni biz yəni baxış zamanı əgər şübhələnsək ki, hardasa ehtiyac var, biz həmin pasienti göndəririk psixoterapevtin, psixoneuroloqun yanına. O bir neçə dəqiqə söhbət edir, qadında həmin qadın, həmin pasientdə daxili inam yaranır. O inamdan sonra yəni hamiləliyə heç bir qorxu qalmır. Demək inamı da bərpa edirsiniz. İnam da biraz öncə birinci biz baxırıq, əgər klinikada ehtiyac olarsa inteqrativ tibbi müalicə usullarından da psixoterapiya bizim inteqrativ tibbi müalicə usullarından da ona daxil fikir verdiniz orada sxemada. Psixoterapevt həmin daxildir bu, həmin bu struktura daxildir. Ancaq biotənzimləyici preparatlardan lazım gələndə biz onun təzyiqini ölçürük, həmin hamilə qadını müayinə edirik. Yoxdur, nəbzi yoxdur, o temperaturunu ölçürük, şikayətlərini dinləyirik. Ehtiyac qalarsa biz onu göndəririk psixoneuroloq yanına və yaxşı da effekt alır. Yəni görürsüz ki, hamilə qadın birinci elə həkimlə söhbətdən sonra yüngüllük tapır. Doktor, bəs biz stresdən danışırıq. Təbii ki, bu stresə müqaviməti artırmaq da önəmli məqamlardan biridir. Hansı insanda stresə müqavimət daha güclüdürsə, əlbəttə ki, stresin ötəsindən daha asanlıqla gəlir və stresdən daha rahat xilas ola bilir, sakitləşə bilir. Bu bioloji təbabət klinikasında sadaladığınız terapiya üsulları ilə də bu stresə müqaviməti artırmaq mümkündürmü? Bəli, çox önəmli sualdır. Bizim demək, müalicə usulları, inteqrativ tibbin bazı usullarından demək, ən vacib bir bölmə, şöbə osteopatiya, fizioterapiyadır. Bizim idman otağımız var, osteopatiya otağı deyirik. Həkim mütəxəssis orada çalışır. Orada immuniteti qaldırmaq üçün, orqanizmin demək, stimullaşdırmaq üçün biz osteopatiya otağını həkim mütəxəssislə məsləhətləşirik. Bir var ki, gedə idman zalında, orada idman zalında mütəxəssis yoxdur. Onlar xaotik olaraq məşğul olur idmanla. Xaotik olaraq. Bəzi idman zalına gedir, xaotik məşğuldan sonra aradasa bizlərdə bir problem olur, bizim yanımıza gəlir. Müraciət edir ki, doktor, mən getdim idman zalına, bir həftədir gedirəm özümü, belə-belə pis edirəm, siz mənə nə məsləhət görərdiniz? Mən aparıram həmin pasienti, osteopati otağına məşğul olan həkimlə məsləhətləşirik, deyir bizə gəlsin, gör, mən necə məşğul olacağım, gör, necə yaxşı hissedəcək. Doğrudan da hərəkət osteopati otağında olan bütün idmanın növləri immuniteti qaldırır. İmmuniteti, insanın immuniteti qaldıran ən qorxusuz, təhlükəsiz müalicə osteopati otağında aparılan müalicədir. Görüntü olaraq da çox maraqlı görüntü alınır. Bəli. Çox önəmli mal. Çox xəstə, yəni çox bizə pasientlər gəlir. Tam zərərsiz yansır. Tam zərərsiz. Orada həkim özü aparmalıdır. Bəli. Həkim bilir ki, həmin prosedura bir dəqiqədə neçə dəfə yerinə yetirməlidir. Doktor, bir də yeniyetmələrdə və gənclərdə də stres hallarına biz rast gəlirik. Xüsusən də təəssüflər olsun ki, bəzən bu ali məktəblərə imtahan qabağı həmin müddətdə eşidirik. Uşaqlar stres keçirirlər, imtahana girəndən sonra stres keçirirlər. Yaxud ballar açıqlanır, stresə keçib, stresə düşüb, hətta intihar edənlər belə olur. Təəssüflər olsun ki, təbii ki, intihar heç bir halda səbəb olmaz heç bir problemə. İstərdim buna da aydınlıq gətirəsiniz. Biz böyüklərdə stresdən danışdıq. Bəs yeniyetmələrdə və gənclərdəki stresin qarşısını necə almaq olar? Biraz öncə siz qeyd etdiniz ki, bioloji təbabət klinikasında bizim tətbiq etdiyimiz dərmanlar olsun, müalicə usulları olsun, heç biri orqanizmə zərər deyil. Eyni müalicə usullarını gənclərə və yeniyetmələrə, hətta uşaqlara belə tətbiq etmək olarmı? Əgər tərkibində heç bir kimyəvi maddə və əks göstərici yoxdursa? Olar. Olar və effekt alırıq. Sadəcə, bilirsiniz, mən bayaq qeyd etdiyim stres haqqında biraz əlavəcə də məlumat verdim. Çox təəssüflər olsun ki, indi orta məktəb şagirdlərində, yeniyetmələrdə, abituriyentlərdə və tələbələrdə çoxalıb. Mənə gəlir ki, bu birinci, mən məsləhət görərdim ki, məktəb yaşlarından uşağa olarmı
vaxt ayırsınlar, idmanla məşğul olsunlar. Məşq eləsinlər. Orqanizm müqaviməti qalxmalıdır. Uşaqlıqdan orqanizm müqaviməti qaldırmaq lazımdır. Ana uşaq doğulanın bir neçə ay ərzində ona üzgüçülüyor gətməlidir. Ona idman evdə idman eləməlidir, onu masaj eləməlidir, onu mən idman hərəkətləri eləməlidir. Çox əfsuslar olsun ki, bizim analarımız bu işdə biganədirlər. Vaxtım yoxdur, uşağı qoyur baxçıya, baxçı deyir ki, məşğul olmur onunla, uşağı verir dayə-dayə məşğul olmur onunla. Amma məsləhət görərdim ki, ana vaxt ayırsın, uşaqla uşaqlıqdan məşğul olsunla. Və yeniyetmə yaşında da, yəni şagirdlərə də, şagirdlər də boş vaxtlarını, yəni idmana məşğul olsunlar. Yəni mən görürəm ki, idman səmərəli yollardan biridir. Ən gözəl orqanizm müqaviməti yəni, qaldıran idman. Bu həyatdan ən çox tövsiyə elədiyiniz məqam odur, yəni idmanla məşğul olmaq. Bəli, idman. Çünki orqanizm müqaviməti qaldıran belə bir dərman hələ o səviyyədə yoxdur, dünyada yoxdur. Yəni, idman eləmək lazımdır. İdman hərəkət deməkdir, idman sağlamlı deməkdir. Bir də doktor, stresə qarşı bəzən apteklərdə satılan kimyəvi dərmanlardan da insanlar həkim təyinatı olmadan istifadə edirlər. Hətta çox istifadə edənlər var. Gün aşırı hər gün belə stres əleyhinə dərman içirəm deyənlər var. Antidepressantlar var. İstərdim bunlar haqqında da fikirlərinizi məsləhət görməzdim. Mən onları məsləhət görməzdim. Onlar inteqrativ tibbi müalicə üsullarından yararlansınlar. Bizdə indi stresin bütün hallarda qarşısını almaq və yarına fəsadları aradan götürmək üçün bizim alman istisnalı olan dərmanlarımız var. Bioloji dərmanlardır, heç bir fəsad törətməyən dərmanlardır, orqanizmin daxili mühitinə uyğun dərmanlardır, biotənzimləyici dərmanlardır. Bu baxımdan istəyir yeniyetmə olsun, istəyir uşaq olsun, istəyir abituriyent olsun, istəyir tələbə olsun. Yəni bizə müraciət eləsələr klinikamıza biz həmin usullardan istifadə edib onu vəziyyətdən çıxardır. Bu seçdiyiniz müalicə metodların bir ardıcılığı olur, deyilmi? Yəni, hamısını təbii ki, bir günə təbii geçmişsiniz. O asıldı xəstənin ağırlığı dərəcəsindən. Elə o asıl bizi necədir? O stresin biz mərhələlərindən birindən dedim, ikinci mərhələ gərginlik mərhələsidir. 2-3 gün davam edir. Üçüncü mərhələ üzülmə mərhələsidir stresin. Üçüncü mərhələ. Hansı hissin verdiyi təsnifatda üçüncü mərhələ üzülmədir. Bu üzülmə mərhələsində insanlar nəyə gözləyir? Mədə 12 barmağı bağırsa yarası, gözləyir nevroz, gözləyir depresiv vəziyyət. Bulmasın deyə vaxtında müraciət eləməlidir. Amma depresiya düşsə də, əgər bioloji təbiət klinikasına müraciət eləsə, inteqrativ müalicə usulları çox genişdir. Hər bir tərəfi, bəli, azonterapiyadan tutmuş çox genişdir. Elə azonterapiya haqqında da məlumat verərdik. Biz necədir? Azon demək terapiyası, birinci, stres zamanı beyin qidalanması da pozulur. Stres orqanizmdə iltihab yaradır. Stres damarların daxili divarını zədələyir, iltihab yaradır. Əgər iltihab varsa, demək, beyin də qanla qidalanır. Demək, beyinə gedən damarlarda daralma əmələ gəlir. Beyin də qidalanması azalır. Beyin də tam qidalana bilmir. Ona görə, bayaq dedim kimi, sinir sisteminin funksional vəziyyətləri bu səbəbdən əmələ gəlir. Bu baxımdan azonoterapiya əvəz olunmaz müalicələrdən biridir. Biz, bayaq dedim, qardaş Türkiyə Respublikasından gələn pasiyentdə də birinci biz azondan başladıq. Azondan başladıq, detoksik edici müalicədən başladıq, biotənzimləyici preparatlardan başladıq. Biz birinci azon verdik ona. Azon beyin qidalanması üçün çox gözəldir. Beyini normal şəkildə oksigenlə təmin edib, beyin fəaliyyəti bərpa olunur. Sanıb əkim, bir az öncə söylədiniz, o insanlara fərqli-fərqli insanlar həmin o stresi yaşayır. Elə qardaş Türkiyədən də yanınıza gələn həmin o pasiyentlə bağlı da elə istərdim soruşum. Həmin o 2 gün, 3 gün, 10 gün çəkə bilər də bu müalicə. Həmin o müalicə dönəmində xəstəxana şəraitində mi siz xidmət edirsiniz, yoxsa artıq dərmanlarını yazıb ev şəraitində? Yox, ambulator şəraitində. Bizdə səsənər şöbə yoxdur. Yəni, pasiyent bizdə müalicə alır, gedir evə. Biz onu səhər əlaqə saxlayırıq onunla. Necədir? Biz gün aşırı 2 gündən bir bizə müraciət edir. Bəzən elə bizim müalicə taktikamız var ki, 3 gündən bir müraciət edir və o yazım dərmanları evdə qəbul edəyi hallar var. Amma yenə də əlaqə saxlayırsınız? Yenə əlaqə saxlayırıq. Müddür, biz onun əlaqəni itirmirik. Sağalından sonra da itirmirik. Biz 6 ay, 1 il bundan qabaq yanımıza gələn patient yenə zəng gəlirik. Maraqlanırıq. Vəziyyətin necədir? Nə tərsən, ağrımırsan ki, nə problemin var? Yəni, biz siz yaddan çıxartmırıq. Nə problem var? Sonra qədər dostluq nasibəti yaşayır. Bəli, yəni o çox önəmli, bizim üçün o çox önəmli məsələdir. Yəni, pasiyent sadəcə diqqət
mərkəzində saxlayırıq. Yəni birinci biz gözləmirik heç bir fəsadı. Bunu etiraf eləyək ki, hörmətli tamaşaçılarımıza da bildirək istəyirəm ki, inteqrativ tibbin müalicə üsullarından heç bir fəsad törənmir. Heç bir əlavə təsiri yoxdur. Yəni bu baxımdan o demək deyil ki, biz onunla əlaqə saxlayırıq, nəsə fəsad gözləmək olar. Sadəcə biz münasibəti qurmaq istəyirik ki, bizə qarşı əgər böyük etibar, inamı varsa, biz də o inamı saxlayaq da. Bəli. Bir də biraz öncə də biz baxdıq və siz də onu qeyd etdiniz. İnteqrativ tibbdə müalicə metodlarından biri də dieta terapiyadır. Bəli. Ən önəmli əslində bir çox xəstəliklərdə istifadə olunan terapiyalardan biridir. Bunun streslə bir əlaqəsini izah edə bilərsiniz? Bəli, stres əlaqəsi var. Bilirsiniz, stres zamanı demək qeyd etdiyim kimi hüceyrələrdə zədələmə əmələ gəlir. Hüceyrələrin fəaliyyətində zədələmə gəlirsə, fəaliyyətdən düşür hüceyrələr. Ac qalma və bunu bilirsiniz, bu atofagiya deyən bir elm sahəsi var. Bunun haqqında mən çıxışlarımda bir iki dəfə məlumat vermişəm. Atofagiya 2016-cı ildə Yapon alimi Usumi tərəfindən elmi işlərlə demək aparıb, tədqiqatlar aparıb və sübut edib ki, doğrudan da autofagiya çox önəmli bir müalicə növüdür və autofagiya ilə insan sağlamlaşır. Demək, biz dietoterapiya necə təyin edirik? Biz xəstəyə dietoterapiya verəndə məqsədimiz nədən ibarətdir? Birinci, bilirsiniz ki, xəstə hüceyrələr, fəaliyyətə düşmüş hüceyrələr orqanizmdən təmizləmək üçün ən yaxşı metod ac qalmaqdır. Ona görə biz qidalama deyirik ki, qidalamada fasilələrlə, məsələn, səhər bir də axşam yemək. Axşam deyəndə ki, 6-ya qədər də uzağı, yəni maksimum 7-də qədər yeməlidir. Və təqribən görür ki, bir pasiyent bir 8-10 saat ac qalır. Yəni ac qalma o demək deyil ki, ac qalma meyvə şirələrindən istifadə edə bilər, mayadan, mineralli sudan istifadə edə bilər, limon şirəsindən istifadə edə bilər. O zaman deyə bilərik mi, ac qalmağın özü də müəyyən qədər bir müalicə metodudur? Bəli, müalicə metodudur, bəli. Elə çox önəmli müalicə metodlarından biridir. Əgər ehtiyac qalsa, hörmətli tamaşaçılarımızın belə marağında olsa, biz dietoterapiya haqqında böyük bir yəni çıxışlarımız təşkil edə bilərik ki, belə deyərik ki, doğrudan da həqiqətən yəni bir çox xəstəliklər müalicə oluna bilər. Bir çox xəstəliklər. Ac qalmanın. Amma məsləhət görədim ki, çalışsınlar, az yesinlər. Məni kimi. Və əziz tamaşaçılarımız bir daha xatırlatmaq istərdim. Çünki bir çox tamaşaçılarımız zəng edirlər studiyamıza. Bizim dəyərli Canıbəy həkimin harada fəaliyyət göstərən hal-hazırda. Mən istəyirəm bir daha qeyd edim ki, Sumqayıt şəhərinin Bioloji Təbabət Klinikasında fəaliyyət göstərir. Artıq bizə ayrılan vaxt burada sona yetir və mən istərdim ki, onu. Bəli, onu da qeyd edim ki, adam ayrılmaq istəmir. Qonağımız, əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət Klinikasının terapevti Canıbəy Ağayev idi və biz onunla birgə stres haqqında söhbət apardıq. Canıbəy bəy, deməli, Canıbəy həkim Sumqayıt Bioloji Təbabət Klinikasında terapevt kimi fəaliyyət göstərir. Bəs Bakıda sizə müraciət etmək istəyənlər? Hər həftənin ikinci günü Bakıda Bioloji Təbabət Klinikasında, bəli. Xəstə qəbul edirsiniz. Yəni, əziz tamaşaçılar, Sumqayıt da hər gün fəaliyyət göstərir Canıbəy doktor, amma hər həftənin ikinci günü Bakıda Bioloji Təbabət Klinikasında pasiyent qəbul edir. Gəldiyinizə görə təşəkkür edirik, çox sağ olun. Əziz tamaşaçılar, qısa bir aradan sonra efirimiz yenə davam edəcək. Diqqətiniz bizdə olsun. Thank you.
Kızım, bir zeyn vurup Fyodor İspanisi çağır gelmiş. Çağırırım. Bu sensen Fyodor İspanisi? Bəli, mənəm əşim. Necə bilirsən Fyodor İspanisi? Belə bir gündə, belə zamanda 17-18 yaşında kızın qəm yeməyə haqqı varmı? İndi düzü bu vəziyyətə baxır. Əgər imtihandan kesilibsə, iki alıbsa, onda biraz kədərlənə bilər, ancaq gerək gəl kitablardan yapışsın. Əgər kitablar yanındadırsa, o zaman kədərlənməsin. Onun gələcəyi var. O ki qaldı bizə, biz daha yola axıra vurmuşuq. Biz deyil. Bizim axşam məktəbində yaşlı adam çoxdur. Mənə bax, həkim. Heç eşitmisən telefonçu özü söhbədə qarışsın. Ağlabatan sözdürsə, qoy desin. Siz təhsilinizi artıra bilərsiniz. Təcrübəsi olan adamlar nəzəriyyəni asan qavrayır. Axı, ay qızım, o təzə maşınlar haqqında nəinki kitab, heç təlimatı yoxdur. Mən sizin üçün nə lazımdırsa taparım. Bu da bizim zamanə gəncləri. Ona məsləhət vermək istəyirsən, amma o sənə ağıl öyrədir. Qızım, bəs sənin adın nədir? Mənə belə gəlir ki, bu qəşəng qızın adı Mehribandır. Adı da Mehribandır, özü də. Spazma Blok hava prognozunu təqdim edir. Hava prognozunu Spazma Blok təqdim etdi. Gəlmisən?
Öldüm başımın ağrısından. Dediler derman ancaq sizdədir. Götür it. Spazma blok. Səbəb nə olursa olsun, başınız ağrımasın. Efirimiz devam edir. Maraqlı bir xəbərlə yenə sizin qarşınızdayıq. Elə bir xəbərdir ki, oxuyanda ürəyimdə dedim ki, elə haqq olub. Niyə haqq olub deyəcəksiniz? Söhbət bir cəzadan gedir. Bəli, Bakıda 27 ağacın kəsilməsi 85 min manatlıq ziyana görə cinayət işi açılıbdır. Baş prokurorluğun cinayət təqibindən Kənar İcraatlar İdarəsində paytaxtın Nəsimi, Binəqədi və Xətay rayonları ərazisində qanunsuz ağac kəsmə faktları ilə bağlı araşdırma aparılıb. Baş prokurorluqdan verilən məlumata görə araşdırmalarla Nəsimi rayonunun bir neçə küçəsində və Binəqədi rayonunda həmçinin Nərmanov rayonunda, yəni bir neçə küçələrdə ümumilikdə 27 ədəd müxtəlif cinsli çox illik ağac və kolların qanunsuz kəsilməsi nəticəsində təbiətə tam 85 min manatdan artıq zərər dəyibdir. Bununla bağlı cinayət işi açılıbdır. Bəli, açılmalıdır da cinayət işi nəyə görə? Çünki bir ağacın yetişməsi üçün hələ bu çox illik bir ağacdırsa, uzun müddət, uzun illər lazım olur. Ağaclar cəmiyyətin, ağaclar belə deyək, yer kürəsinin ağciyərləridir. Hər bir kəsilən ağac nə qədər əslində təbiətə zərər vurmaqdır. Ona görə də düşünürəm ki, bəli, ağaclarla bağlı bu qədər zərər dəyibdirsə, elə cinayət işi də açılmalıdır. Yəni, bir cinayət varsa mütləq cəzası olmalıdır ki, hər kəsə ibrət olsun. Bu yaşıllıqlara insanın əli gələrmi yəni? Bax, niyə, niyə? Mən əslində buradan səslənirəm elə bizim həmin o bu işi qaldıran insanlara ki, onlara ömürlük cəza tətbiq edin. Başqa çarəsi yoxdur. Razısan mənim? Bir yox, ömürlük cinayət cəzası tətbiq oluna bilməz. Təbii ki, Yusif Əziz tamaşaçı bir emosiyadan bunu çıxış edərək bunu deyir. Bəli, hər bir cinayətin Azərbaycan qanunvericilikdə bir cəzası var. Bəli, əgər ağac kəsmə ilə bağlı belə bir cinayət işi açılıbsa, Azərbaycan Cinayət Məcəlləsində hansı cəza nəzərdə tutulursa, həmin cəzada vətəndaşlara tətbiq edilməlidir. Amma bütün halda bunun həm də bir mənəvi tərəfi var, bir vətəndaş məsuliyyəti var. Yəni biz bu ölkədə, bu planetdə yaşayırıqsa, bu yer kürəsinin sakinləri isə, o zaman biz təbiətə qarşı çox diqqətlə yanaşmalıyıq. Bəli, belə bir addımlar daha öncə də atılıbdır. Müvafiq orqanların apardıqları bir araşdırma nəticəsində bu cür hallar, faktlar üzə çıxdığı halda aidiyyəti qurumlar bunun qarşısını alır. Bəzən isə həqiqətən də bu vətəndaşlar tərəfindən üzə çıxarılır. Bir də görürsən, vətəndaşlar şikayət edirlər aidiyyəti orqanlara ki, misal üçün, bizim yaxınlıqda evimizin yanında, bizim, yerləşən ərazidə, parkda qanunsuz ağac kəsmələr həyata keçirilir. Məhz vətəndaş şikayəti nəticəsində də aşkara çıxarmaq mümkündür. Ona görə əziz tamaşaçılar, duyarlı vətəndaş olan, Türkiyə türkçəsində elə xoşuma gəlir Yusif o söz. Duyarlı, bəli. Vətəndaş məsuliyyəti yüksək olmalıdır hər birimizdə. Əgər görürsünüzsə ki, ətrafınızda, çevrənizdə hansısa bir insanlar, hansısa bir şirkət fərqi yoxdur, qanunsuz yerə bir ağac kəsirlərsə, bununla bağlı aidiyyəti qurumlara, Ekologiya və Təbii Sərvətlər Nazirliyinə, İcra Hakimiyyətinə müraciət edə bilərsiniz ki, belə bir hadisələr baş verir, onun qarşısı alınsın. Yəni, heç bir halda əslində özümüzə ziyan vururuq da bu məsələlərdə. Çünki oksigeni qorumaq lazımdır. Biz ağaclardan, təbiətdən oksigen alırıq. Ona görə də bir növ borcumuzdur. Bəli. Sırada yenə maraqlı xəbərimiz var. Əlbəttə ki, biz çalışırıq sağlam səhət verilişi olaraq həm gündəm xəbərlərini sizin diqqətinizə çatdıraq və gündəm xəbərlərinin içində də ən mühümlərini seçirik, yəni manşetli xəbərləri sizin diqqətinizə çatdırırıq. Demək belə, Azərbaycan Xarici İşlər Nazirliyinin verdiyi bir açıqlama var. Ermənistan terror təşkilatları Azərbaycanla yanaşı dünyanın 22 ölkəsində terror aktı törədib. Ermənistanın işğalı zamanı dinc əhaliyə qarşı terror aktları ilə yanaşı soyqırımlar insanlığa qarşı cinayətlər törədilib. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin terror qurbanlarının beynəlxalq anım günü ilə bağlı Twitter paylaşımında qeyd olunub. Belə ki,
yazılıbdı həmin belə deyək paylaşımda. Bugün biz erməni terror aktlarının günahsız qurbanlarını yad edir və xatirələrini ehtiramla anırıq. Erməni terrorunun qurbanı təkcə Azərbaycan deyil. Məlumdur ki, terroru dövlət səviyyəsində dəstəkləyən ölkə olan Ermənistanın terror təşkilatları, o cümlədən Asala, dünyanın 22 ölkəsində 235-dən çox terror aktı törədib. Təsəvvür edirsinizmi? Azərbaycana qarşı ərazi iddialarından sonra erməni terror təşkilatları 1980-ci illərdən başlayaraq Azərbaycanın mülki əhalisini hədəfə alıb. İctimai avtobusların, metro qatarlarının partladılması da daxil olmaqla mülki azərbaycanlılara qarşı 30-a yaxın 20 miqyaslı terror aktı törədilib. Bax, biri var, müharibə vaxtı. Müharibə vaxtı da əslində. Bu başa düşüləndir, haradasa, müharibə dönəmində. Müharibə vaxtı da, xeyr, terror heç bir halda başa düşülən deyil. Yox, müharibə, terrordan yedmirsə, bəli, müharibə vaxtı da terror qəbul olunmazdı. Dinç vaxtı da qəbul olunmazdı. Amma biri var müharibə şəraitində, qarşı tərəf sənin, belə deyək, müharibə apardığın dövlətin hərbçiləridir. Bəli. Biri də var, mülki insanlara qarşı yönələn bir terror aktı. Ermənilərin xislətində terror var. Ermənilərin mahiyyətində terror var. Bu millət hərbçisindən tutmuş... Onların mayası onunla yorulub. Bəli, Yusuf, hərbçisindən tutmuş həkiminə qədər bunlar potensial terrorçudurlar. Sadəcə bir misal deyəcəm. Ermənistanda əsirlikdə olmuş 14 yaşında və bir il sonra əsirlikdən Azərbaycana qayıtmış Yeganə Əliyev adlı bir Laçından olan bir vətəndaşımız var. Bilmirəm, efir vasitəsilə bizi izləyir yoxsa yox. Mən o xanımla müsahibə alanda o mənə dedi ki, biz əsirləri bir yerdə saxlayırdılar və müəllimlər, erməni müəllimlər uşaqları gətirirdilər, sanki sərgi nümayiş etdirən kimi əsirləri nümayiş etdirirdilər. Sonra erməni müəllimlər o balaca uşaqlara, ibtidai sinif uşaqlarına deyirdi ki, bu türkdür, bu türkü ən acımasız şəkildə necə öldürə bilərsiniz? Və o körpə uşaqlar, bəli. Körpə uşaqlar təklif edirlər, gözünü çıxaraq, başını kəsək, qolunu kəsək və başqa bir yenə erməni əsirliyindən qayıtmış Müşfiq Əliyev adlı bir vətəndaşımızla müsahibə almışdım. O deyirdi ki, mən erməni əsirliyində olanda həkimlər mənə işgəncə verirdilər. Yəni, bəli, yəni bu millətin hamısında potensial bir terrorçuluq ruhu var. Genetikasında, bəli. Mən bir rəqəm açıqladım. Təsəvvür edin, ermənilərin çox sayda terror təşkilatları var. Onlardan sadəcə biri, Asala, dünyanın 22 ölkəsində 235-dən çox terror aktı həyata keçirib. Biz xəbərlərimizə davam edəcəyik. Yusifin təqdim etməli olduğu bir sujet var. Bəli, əziz tamaşaçılarımız, mən istərdim bir balaca da ekrana yaxın əyləşək. Çünki çox vacib məsələlərdən birinə toxunacam. Saç yemək. Əslində, çoxlarına qəribə gələr ki, necə yəni saç yemək? Saç daramaq olar, saça qulluq etmək olar. Amma bəli, saç yemək. Var bəzi insanlar ki, bax, bu vərdişə sahibdirlər. Odur ki, diqqətlə sujetimizi izləyək, bilmədiyimiz məsələləri də öyrənək. Son zamanlar əsas sağlamlıq problemləri depressiya və narahatlıqla yanaşı trikofagiyada geniş yayılıb. Bu pozğunluq saç yemə xəstəliyi kimi də tanınır. Saç yemə xəstəliyi və ya Rapunzel sindromu xəstənin bədənin müxtəlif nahiyələrində tükləri qoparıb təkrar-təkrar yeməsi şəklində özünü göstərən psixoloji bir durumdur. Xəstəlik adətən psixoloji problemləri olan insanlarda daha sıx rast gəlinir. Bu kimi insanlar saçlarını yeyən zaman psixoloji məmnunluq hissi yaşayırlar. STV xəbərə müsahibəsi zamanı psixoloq Mirkamil Kəzimzadə bildirdi ki, bu kimi insanlar tüklərini qoparan zaman sanki yaşadıkları gərginlikdən azad olurlar. Biz bədənimizdə ən rahat şəkildə öz həss sistemimizi, yüngülvarı öz bərə tükümüzü qopardığımız zaman bir bədənimizə bir qıcıqlanma baş verir. O qıcıqlanma sanki məndə bir gərginlik var idi, onu qopardığım zaman gərginlik bitdi. Sanki o gərginliyi bitirmək üçün bir bəhanəyə ehtiyacım vardı, bir simvolik bəhanəyə. Və bunu mən tük qoparma ilə əvəz edirəm. Niyə tük qoparma? Çünki bədənimizdə rahatlamağın ən yaxşı, ən rahat yolu, ən qısa yolu. Tük qopartmadı və yaxud da ki, dırnaq yemədi. Normalda, misal üçün, əgər bizim gücümüz, deyəlim ki, dişimizi qıcıqlandırmaq olsaydı, biz bunu da edərdik. Amma tükü qopartdığımız zaman bizim sinir sistemimizə müəyyən bir rahatlama və qıcıqlanma hissləri oyanır deyə, biz onunla bərabər artıq öz hisslərimizin sakitləşdiyini hiss etməyə başlayırıq. Lakin bu bizi
aldadan bir hiss olur, yani əvəz etdiyimiz bir hiss olur. Bu davranışlara misal olarak dodaq çeynəmə, dırnaq yemə və saç dartmağı göstərmək olar. Təkrarlanan bu davranışlar müalicə olunmazsa orqanizmdə müxtəlif xəstəliklərə və infeksiyalara, bəzi hallarda isə həyatı təhlükəsi olan ağırlaşmalara səbəb ola bilər. Bu problemler daha çox gərgin mühitdə yaşayan uşaqlarda, öz fiziki və ilkin ehtiyacları qarşılayamayan uşaqlarda meydana çıxır. Bu pozuntu özüyle dırnaq yemə kimi problemler de ortaya çıxardır. Aslında biz bu pozuntudan danışanda bu pozuntuda tüklə bağlı olan həz və rahatlama hissini görməyə başlayırıq. Yəni bir uşaqda, bir yeniyetmədə, daha çox yeniyetmələrdə də bu müşahidə olunur. Biz bir uşaqda hər hansısa bir hislərin qidalanmasına normal şəkildə müşahidə etmədiyimiz zaman tez-tez onda bu şəkildə olan pozuntuları rast gələ bilirik. Dırnaq yemə olsun, tük qoparma olsun. İlk əvvəllər bu tük yavaş-yavaş, incə-incə tüklərinin qopardılması sayəsində başlayır. Daha sonra artıq o tüklərin daha toplu şəkildə qopartılmasına gətirib çıxardır. Qeyd edək ki, saç qalıqları mədə-bağırsaq traktını blokada etməsi nəticəsində ciddi sağlamlıq problemlərinə yol açır. Ümumiyyətlə, təkrarlanan saç yemə davranışının təməlində depressiya, narahatlıq və ya obsesiv-kompulsiv pozğunluqlar kimi psixoloji pozğunluq göstərilir. Əksər hallarda xəstələr şüursuz şəkildə saç yemək davranışı ilə məşğul olurlar və bu davranışdan əvvəl sıx, stres və düşünmə proseslərində pozulma kimi əlamətlər müşahidə oluna bilər. Belə pis vərdişdən qurtulmaq üçünsə saç yemək davranışının erkən aşkarlanması və müalicəsi çox vacibdir. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Bəli, diqqətlə izlədiyi əziz tamaşaçılar, doğrudan da hansı xəstəliklərə qədər gətirib çıxarda bilərmiş. Mədə bağırsaq xəstəlikləri və nələr, nələr, nələr. Davam edək, əziz tamaşaçılar. Əslində, bəli, onlar xəstəliyə səbəb olmur. O xəstəliyin əlamətlərindən biri olaraq insanlar tük yeyirlər. Yəni, tük yemək daha çox stresdən, psixoloji gərginlikdən yaranan hallardan biridir. İnsanlar var, tək tüklərini yemirlər, dırnaqlarını yeyirlər. Bəlkə də rast gəlmiş ola bilərsən. Yaxud stresdən qaşlarını yolan insanlar var. Bəzi uşaqlar var ki, uşaqlıq vaxtlarından kipriklərini qoparırlar. Bəli, bunlar hamısı anormal hərəkətlərdir, davranış pozğunluğudur ki, bunun da səbəbi olan bir sıra xəstəliklər var ki, həmin xəstə xəstəlikləri də həkimimiz, müsahibimiz qeyd etdi. Yəni, əgər övladımızda bu cür halları görürüksə, müşahidə ediriksə, uşaq deyib keçməməliyik. Çünki bu əlamətlərin heç biri durduq yerə uşaqda yaranmır, normal davranışlar deyil. Və uzun müddət tük udan uşaqlar var, tük yeyirlər, tük udurlar, dırnaq yeyirlər. O da toplaşır mədə bağırsaqda, bəli. Və xüsusən də saç çox qəbul edildiyi zaman bəzən mədədə qalır-qalır toplanır. Mən dəfələrlə bununla bağlı videolar izləmiş. Mədə əməliyyatı zamanı mədəyə toplanmış bağırsaq tükləri bəli toplu şəkildə çıxarırlar. İnsan dəhşətə gəlir ki, bir adamın mədəsində də bu qədər tük qala bilərmi? Ona görə, əgər övladınızda bu cür hərəkətləri görürsünüzsə, mütləq bir mütəxəssisə müraciət etməlisiniz. Əlbəttə ki, bir pediatra müraciət etməlisiniz. Pediatr uşağı müayinə edəndən sonra hansı istiqamət üzrə, hansı ixtisas üzrə həkim lazımdır, nevroloq mu lazımdır, başqa ixtisas həkim lazımdır mı? Bəli, yönəldəcəkdir. Əsas odur ki, uşaqlarımıza diqqətlə izləməliyik, uşaqlarımıza diqqətlə biz baxmalıyıq ki, görək halında və davranışında hansı fərqlər var. Bəli, sırada siyasi xəbərlə söhbətimizə davam edirik. Əslində, bu xəbər tək Azərbaycanda deyil, bütün dünya mediasının gündəmində olan bir xəbərdir. Türkiyə Prezidenti sentyabrda Rusiya lideri ilə görüşə bilər. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan gələn ay Rusiya lideri Vladimir Putin ilə görüşə bilər. Bu barədə Türkiyə lideri Macaristan səfərinin ardınca jurnalistlərlə görüşündə deyib, Erdoğan qeyd edib ki, Putin ilə üz-üzə görüşməyə gözləyir və mümkündür ki, yaxın zamanda Türkiyə Xarici İşlər Nazirliyinin rəhbəri Rusiyaya getsin və həmçinin taxıl sazişi üzrə də işlərini davam etdirsin. Ümumiyyətlə, dünya siyasətinin gündəmində həmişə Türkiyə və Rusiyanın münasibətləri olur. Bəli, dünya mediası da bunu yaxından izləyir ki, bu iki lider nə zaman görüşəcək, hansı tarixdə görüşəcək, görüşdükləri zaman... Hansı məsələləri müzakirə edəcəklər? Bəli, hansı məsələləri müzakirə edəcəklər? Yəni, önəmli siyasi xəbərlərdən biridir ki, bütün dünyanın gündəmində adətən zəbt edir. Bəli, növbəti sujetimiz var. İstərdim təqdim edəyim. Buyur, təqdim elə özün. Ayzamir. Bax, mən istərdim növbəti sujetimizə diqqətlə baxaq, əziz dostlar, əziz tamaşaçılar. Sujetdən qayıdandan sonra daha ətraflı məlumat verəcəyik sizə. Buyuraq, izləyək.
tetanus və difteriya, herpes, zoster və pnevmokoklara qarşı qabaqçadan peyvənd Alzheimer xəstəliyinin inkişaf riskinin azalması ilə əlaqələndirilir. Bu qənaətə Houston'dakı Texas Universitetinin Sağlamlıq İlmləri Mərkəzinin alimləri məqalə dərc ediblər. Tədqiqatçılar 2 il ərzində demensiya olmayan və 8 illik izləmə dövrünün əvvəlində ən azı 65 yaşında olan xəstələri əhatə edən retrospektiv kohort tədqiqatı aparıblar. Peyvəndi olan və olmayan xəstələrin iki oxşar qrupu müqayisə edildi. Bundan sonra nisbi risk və Alzheimer xəstəliyinin inkişaf riskinin azalması hesablandı. Göğüs-kürək olan və olmayan tetanoz və difteriya peyvəndi alan xəstələrdə Alzheimer xəstəliyinə tutulma ehtimalı peyvənd olunmamış həmyaşıdlardan nisbətən 30% azdır. Zona peyvəndi Alzheimer xəstəliyinin inkişaf riskini 25% azalması ilə əlaqələndirildi. Pnevmokok peyvəndi üçün xəstəliyin inkişaf riski isə 27% azaldır. Müqayisə üçün Alzheimer xəstəliyinin müalicəsində istifadə edilən 3 yeni anti-amiloid antikor xəstəliyin gedişatını 25-27 və 35% ləngidir. Müəlliflərin fikrincə peyvəndlər immun sisteminin Alzheimer xəstəliyinin inkişafına töhfə verən zəhərli zülalların yığılmasına reaksiyasını dəyişə bilər. Bu, məsələn, zəhərli zülalların təmizlənməsində immun hüceyrələrinin effektivliyini artırmaqla və ya bu zülallara qarşı immun reaksiyasını yaxşılaşdırmaqla baş verir. Bundan əlavə peyvəndlər neuroinflamasiyaya səbəb ola biləcək shingles kimi infeksiyalardan da qoruyur. Fərid Yusif, STV Xəbər. Bu elə bir xəstəlikdir ki, son illər çox yayılıbdır və bu xəstəliyin müalicəsi yoxdur. Yox. Xəstəliklə bağlı ən kədərli xəbər bundan ibarətdir ki, bu xəstəliyin müalicəsi yoxdur, bu xəstəlikdən sağalmaq mümkün deyil, amma nə etmək olar? Vaxtında, zamanında gecikmədən, yəni bu xəstəliyin ilk əlamətləri ilə üzləşdiyiniz vaxt, bəli, bir mütəxəssisə müraciət etmək lazımdır. Sadəcə bu prosesi gecikdirir. Yəni ağırlaşmaları gecikdirmək olur. Bu ağırlaşmaların müddətini uzatmaq olur, amma müalicəsi yoxdur, təəssüflər olsun ki, yenə də bir mütəxəssisin nəzarəti altında, bir mütəxəssisin təyin etdiyi müalicə ilə müəyyən qədər uzatmaq olur vaxtını ki, mütəxəssisə də vaxtında müraciət etmək lazımdır. Yəni, biz siyasi xəbərlə söhbətimizə davam edirik. Danimarka və Niderland diplomatları Türkiyə Xarici İşlər Nazirliyinə çağırılıb. Danimarka səfirliyinin Türkiyədəki müvəqqəti işlər vəkili və Niderland səfirliyinin müşaviri dünən Türkiyə Xarici İşlər Nazirliyinə çağırılıb. Deyəcəksiniz, niyə çağırılıblar? Bu barədə diplomatik mənbələrdən bildirilib. Səbəb budur. Qeyd olunub ki, buna Türkiyənin Danimarka və Haqadakı səfirlikləri önündə Qurani Kərimin yandırılmasına səbəb olub, diplomatlara Türkiyənin bu addımları ən sərt şəkildə qınadığı bildirilibdir. Təəssüflər olsun ki, Quranın yandırılması ilə bağlı Avropada belə xəbərlər eşidirik. Amma mən şəxsən müsəlman ölkələrində İncilin yandırılması xəbərinə rast gəlməmişəm ki, elə gəlməməliyik də. Çünki İslama görə, Qurani Kərimdə hətta belə bir ayə var, bütün müsəlmanlar İslama görə eynidir və bir müsəlman Peyğəmbərlər arasında fərq qoya bilməz deyə Allah Qurani Kərimdə yazır və necə ki, müsəlmanlar digər dillərin nümayəndələrinə, necə digər dillərə, onların müqəddəs kitablarına hörmətlə yanaşırlarsa, ümumiyyətlə, bəli, heç birini Avropalılar da müsəlmanların dəyərlərinə hörmətlə yanaşmağa bacarmalıdırlar. Əgər xatırlayırsansa, bir dəfə də dünyaca məşhur Charlie Hebdo jurnalı var. Charlie Hebdo jurnalında təxminən bir 7-8 il bundan əvvəl Peyğəmbərimizin ardıcıl karikaturaları çəkildi. Həmin vaxtda da yenə Avropada müsəlmanlar ayağa qalxdılar, nə qədər aksiyalar keçirildi. Yəni, bu nəyə lazımdır? Başqa vaxt dünyaya bar-bar bağıran, insan haqlarından, demokratiyadan danışan Avropada bu cür halların baş verməsi bizi təəccübləndirir. Sırada başqa bir xəbərimiz var. Birinci sinifə qəbulla bağlı sənəd verənlərin sayı açıqlanıb. Yəni, bu il görək Azərbaycan ölkəsində neçə nəfər birinci sinifə gedəcək. Görəndə də insan ürəyi açılır. Çox gözəl mənzərədir. Əslində, mən rejissorumuza təşəkkürümüzü bildirirəm. Baxın. Bəli. Adam, birinci sinifin yadına gəlir, Yusif. Birinci sinifdə mən burada oturmuşdum. Aha, hətta onu belə xatırlayırsın. Amma bir şeyi açıq deyəcəm, mən heç vaxt xanımla əyləşmədim. 4-cü sinifə qədər. Mən o zamanlarda qızların saçından bir balaca, indi bilmirəm, o indi xəstəlikdir, nə idi, bilmirəm. Həmin dönəmdə tədirgin olurdum. O baxımdan müəlliməmiz... Uzun saçlardan. Hə, uzun saçlardan. Ona görə istəmirdim, ümumiyyətlə, yanımda qız əyləşsin. 4-cü sinifdən sonra, ümumiyyətlə, böyüdükcə başa düşdüm ki, yox. Gözəliymiş. Gözəli. Elə xanımlara saç yaraşırmış, xanımları
gözəlliyinə bir balaca da. Göstərən elə uzun saçlarıymış. Bəli. Mən də birinci sinifimi xatırlayıram ki, mən deyəsən ağlamışdım birinci sinifdə. Demək istəmirdim. Yox, qorxmuşdum. Yəni sinifdə anam məni qoyub otaqdan çıxanda sinif otağında qorxudan ağlamışdı. Ağlamışdım deyəsən. Çünki sinifdə məndən başqa da ağlayanlar var idi. Yox, o problemi məsələn çox belə deyək, şagirdlərimiz yaşayır. Ən əsası ağlamaq. Amma mən xatırlamıram. Elə gətirdilər, qoydular, hə, müəllimə saldı içəri. Yəni yox, ağlamağım olmadı, amma onu bilirəm ki, ilk oturduq, əyləşdik də. Baxdım ki, bir xanım biraz da həddindən artıq çox. Bax, bu şəkildə baxıram, çox da elə uzun deyil. Amma o xanım indi bəlkə də mənim bəxtimdən elə idi. 11-ci sinifdə artıq ona mən bir balaca üzrxahlıq elədim 11-ci sinifdəki. Xatırlayırdı 11 il. Bir yerdə oturduq, bəli. Xatırlayırdı, yəni sənin o cür reaksiya verməyini 11 il. Yo, o illər ərzində biz çox danışdıq. 4 il, yəni 4-cü sinifə qədər bir neçə dəfə belə deyək də, müəlliməmiz, hətta direktorumuz belə bəlkə artıq düzələr, bəlkə bu yadından çıxar, bir-iki dəfə cəhd elədi əyləşdirməyə. Amma elə bir konfliktiniz var idi. Hə, bilmirəm nədən idi əslində, nədən baş verirdi. Əslində indi məktəbə qədər hazırlıq var. O dönemdə artıq hazırlaşmaq olur bütün. Bəli, artıq məktəbə qədər hazırlıq var. Yəni uşaqlar birinci sinifə qədər artıq belə deyək məktəbə gedirlər, bir il ərzində sinifə daxil olurlar, partalarda otururlar. Ona görə uşaqlar artıq birinci sinifə həm fiziki, həm psixoloji olaraq hazır olurlar deyin. Düşünürəm ki, yəqin ki, indi birinci sinifə gedən uşaqlar arasında ağlama halları olmaz. Yoxdur, amma bir şey də etiraf elə ki, o vaxtki tələbələrlə, yəni indikilər, şagirdlər məsələn bir deyil. Məsələn biz mən demək olar ki, neçənci sinifə qədər adam düşünürdü ki, görəsən müəllimə yemək yeyirmi, görəsən. Hə, bizim vaxtımızda, amma indi tam fərqlidir. Məsələn müəllim indi təsəvvürü çox başqa idi bizim vaxtımızda. Bu da mübahisəlidir ki, əslində o cür təsəvvür etmək doğrudumu, yanlışdımı? Bununla bağlı müxtəlif fikirlər var. Xəbəri oxumaq istəyirəm. 2023-cü il, 2024-cü tədris ili üzrə ümumi təhsil müəssisələrinin birinci siniflərinə şagird qəbulu davam edir. Bu prosesi məktəbə qəbul.edu.az elektron portalı vasitəsilə aparılır. Bu barədə Elm və Təhsil Nazirliyinə məlumat verilib. Bu günədək birinci sinifə qəbulla bağlı ümumilikdə 128.339 nəfər sorğu yerləşdirib. Onlardan 68.113 nəfəri oğlan, 60.226-sı isə qızdır. Yuvarlaq rəqəm deyəcəm. Demək, 68.000 oğlan, 60.000 qız bu il birinci sinifə gedəcəkdir. 128.000. Bəli. Və mən də onu deyim ki, həmin o valideynlərdən biriyəm, hansı ki sorğu yerləşdirən. Bəli, bu il mənim oğlum Oğuz da birinci sinifə gedəcəkdir. Və bu il birinci sinifə gedən, təşəkkür edirəm, çox sağ ol, birinci sinifə gedəcək bütün uşaqlara təhsil uğurları arzulayıram. Əsas odur, can sağlığı arzulayıram. Siz Azərbaycanın gələcəyisiniz. Əlbəttə, uşaq hər bir ölkənin, hər bir cəmiyyətin gələcəyidir. Bugün yetişən uşaqlar hansı səviyyədə yetişirlərsə, gələcək cəmiyyətin intellektual səviyyəsini də məhz onlar müəyyən edəcəklər. Üzücü bir xəbərlə söhbətimizə davam edirik. Mən şəxsən bu xəbəri ilk sosial mediada oxuyanda və o görüntüləri izləyəndə dəhşətə gəldim. Bilmirəm, sən də izləyibsənmi? Anası tərəfindən zibil qutusuna atılan körpə artıq xəstəxanadan buraxılıbdı. Ötən ay məişət tullantıları qutusunda tapılan yeni doğulmuş körpə artıq xəstəxanadan buraxılıbdı. Bu barədə təbibdən bildirilib, qeyd edilib ki, bir saylı körpələr evinin göndərişi əsasında təbibin tabiliyində kliniki tibbi mərkəzinin nəzdində fəaliyyət göstərən iki saylı klinik uşaq xəstəxanasına gətirilən körpənin müalicələri artıq yekunlaşdırılıbdı. Son olaraq müayinədən keçirilən körpənin səhhətində hər hansı narahatlıq aşkarlamayıb, müalicələrdən sonra götürülən analizlərdə negativ hal müşahidə olunmayıb, çəkisi 3 kg 600 qramdan artıq olub. Yəni tam sağlam bir uşaq. Müalicələri yekunlaşan körpə xəstəxanadan buraxılaraq bir saylı körpələr evinə təhvil verilib. Könül, mən bir ümumiyyətlə maraqlı olar sənin fikrin. Mən istəyirəm o məsələni sənlə də müzakirə edim. Bax, bir çox uşaqlar evi var. Bir çox qurumlar var. İllərlə də efirlərdən elə sən özün də səslənmisən ki, kimsə indi ola bilər ailə vəziyyəti, durumu elədir ki, yəni baxa bilmir, aparıb yerləşdirsinlər ora. Niyə axı, bax bu müasir dövrdə niyə yenidən yenə də bax o zibil qutularına? Niyə zibil qutusu? Niyə? Bəli. O görüntüləri izlədin. Yəni küçədə yerləşdirilmiş nəzarət kamerasına qeyd olunmuş görüntüləri idi. Baxa bilmirsən, apar ora attığına, yerləşdirdi hansı? Bir qucağında uşaq,
bir qucağında, bir əlində zibil torbası gəlir, yaxınlaşır. Yəni müşahidə kamerasına düşmüş görüntüdür. Hı. Mən baxdım necə qoyacaq. Yəni mənim üçün dəhşətli bir görüntüydü ki, bir ana uşağı necə qoya bilər. Hətta qoymağına da diqqət elədin mi? Bəli, baxdım, gətirdi. Uşağı əvvəlcə zibil torbasına qoydu, sonra uşağı kənara da qoymadı. Zibil qutusunun içinə qoydu. Heç olmasa kənara qoy uşağı. Düşünmür ki, uşağı qoydu və çıxdı getdi. Bir müddət sonra küçədən keçən insanlar yaxınlaşırlar zibil atanda, görürlər səs gəlir qutudan. Uşağı qucağına alırlar və aparırlar aidiyyatı quruma. Bəli, ümumiyyətlə uşaq dünyaya gətirmək bir məsuliyyətli işdir. Yəni uşaq dünyaya gətirirsənsə onu məsuliyyəti ilə birlikdə qəbul edib demək ki, gətirirsən. Yəni normal şuurlu qadınlarda, kişilərdə bu belə olmalıdır. O uşağı deyək ki, dünyaya gətirdin. Təbii ki, heç bir səbəb övladından vaz keçməyə əsas ola bilməz. Bu bir mənalıdır, bəli. Buna inanıram. Yəni bir ana zibil də daşıyar, küçə də süpürər. Hər bir əziyyətə qatlanar. Bəli, hər əziyyətə qatlanar, amma övladına sahib çıxar, baxar ki, bu çətin şərtlərlə övlad böyütmüş analar və atalar var ki, əllərindən öpürük. Amma deyək ki, hər hansı bir halda bu övladdan vaz keçməyə qərara gəldin. Hər hansı bir səbəbdən. Bu uşağı apara bilərsən, imtina etməyində bir qaydası var. Apararsan, uşaq evinə verərsən. Apararsan, uşaq qadın sığınacaqları var. Bəli, də bir çox yerlər var ki, hansı ki, olmur, insanların gür getdiyi yerləri bir məscidin həyətinə qoyarsan. Zibiliyə aparsansa, zibillikdən 1-2 metr kənara qoyarsan. Yəni, zibil qutusunun içinə atmaq. Bu, ölümünə tərk etməkdir. Yusif, bax, bunun tək bir adı var. Bir adı var, elə onu qeyd eləmək istəyirdim. Yaxşı ki, uşağı bu qışda da rast gəldi. Yeni doğulan, hətta göbəyi üstündə olan uşağı çılpaq şəkildə salafan bir torbaya qoyub, soyuq qış havasında küçəyə atmaq, o uşağı elə öldürmək deməkdir. Bu, o deməkdir ki, uşağı ölümünə tərk etmək, uşağın elə ölməyini istəmək deməkdir. Bunun başqa adı yoxdur. Biri var, uşaqdan vaz keçirsən, imtina edirsən övlad kimi. Bu ayrıdır. Biri də var, uşağın elə ölməyini istəyirsən. İstəyirsən ki, uşağı ora atım, uşaq ölsün. Ya, bu cinayətdir, bu canilikdir. Bəli, o baxımdan mən istəyirəm. Və həmin qadın da saxlanılmışdı, izahatı alınmışdı. Mən bilmirəm artıq o izahatdan sonra o qadına qarşı hansı tədbirlər həyata keçirilibdir, bilmirəm. Yəni, bununla bağlı hər halda yəqin ki, belə deyək, Daxili İşlər Nazirliyi mətbuata bir açıqlama yəqin ki, verəcəkdir. Çünki biz bu cür hadisələrdə yalnız və yalnız rəsmi qurumların açıqlamasını efirdə səsləndirə bilərik. Hər halda bir açıqlama gözləyirik, amma insanlığa, nəinki analığa, insanlığa sığmayan bir haldır ki, bu halları görmək istəmirik, bu halları eşitmək istəmirik. Və mən qadın və uşaq sığınacaqları ilə bağlı da xeyir məlumatım var. Onlar da öz səhifələrində paylaşırlar. Bir qadın, normal bir qadın, heç bir xəstəliyi yoxdur. Mən görmüşəm, iki uşağını, üç uşağını gətirir, bax, sığınacağa gətirir, bildiyin. Deyir, istəmirəm, qapıdan qoyur, gedir. Bax, eynən bu qaydada, Yusif. Təsəvvürlə, bir uşaq qucağında iki uşağın əlindən tutur, içəri girir, qapıdan içəri girir, sığınacağa. Beləcə baxmaq qoyur, istəmirəm, deyir, yoxsa istəmirəm, artıq yox, mən bu uşaqları istəmirəm. Çıxır, gedir. Həyatını yaşamaq istəyir, bilmirəm, uşaqsızla həyat yaşayacaqsınız. Bəli, bu qədər məsuliyyətsizlik olur ki, insan hatta bu haqda danışmaq belə istəmir. Sırada bir sujetimiz var, peyvəndlərlə bağlı sujetimiz var. Bu da uşaqlarla bağlı pediatriyada ən önəmli məqamlardan biridir. Sujeti izləyək, sonra söhbət edərik. Ümumdünya Səhiyyə Təşkilatı 3 il əvvəl may ayından həyatımıza daxil olan və dünyada bütün insanların düzənini kökündən dəyişdirən koronavirusu artıq qlobal fövqəladə hal olmadığını açıqlayıb. Ümumdünya Səhiyyə Təşkilatının açıqlamasına görə pandemiya çoxumuz üçün pis bir xatirə kimi görünsə də, bu epidemiyanın bitdiyi anlamına gəlmir. Virusla mübarizədə əldə edilən irəliləyişlərə baxmayaraq, COVID-19 hələ də həyatımızda təhlükə olaraq qalmaqda davam edir. İndiyə qədər 51 ölkədə görülən və ERIS adlanan EG.5 variantı hər 10 COVID xəstəsindən birində görülür. Ümumdünya Səhiyyə Təşkilatı ERIS-lə bağlı verdiyi son açıqlamasında müşahidə altında olan virusun dünyada davamlı artım göstərdiyini vurğulayıb. Avropalı ekspertlər yoluxma hallarının artımından sonra yenidən maska tələb etsə də, genetik ardıcılıqla aşkar edilən BA286 variantı ilə əlaqədar alimlər təşvişə düşüblər. Ötən həftələrdə Qərb mətbuatında yer alan xəbərlərdə adı açıqlanmayan variantın Danimarka və İsraildə görüldüyü bildirildi. Tərkibində çoxlu sayda mutasiya olduğu
olduğu üçün təhlükəli olduğu bildirilən variant bu iki ölkədən sonra Amerika Birləşmiş Ştatlarında da görülüb. İngiltərənin Guardian qəzetinin xəbərlərinə görə variantın artıq İngiltərədə də görüldüyü yazılıb. Birləşmiş Krallığın Sağlamlıq Təhlükəsizliyi Agentliyi yeni variantın olduğunu təsdiq edib, belə ki yeni ştamın Böyük Britaniyada aşkar edildiyini və dövriyədə olan digər variantlarla BA286-nın əlavə edildiyini də bildirib. Ümumdünya Səhiyyə Təşkilatı BA286-nın monitoriqə altında olan variant kimi təyin etdiyini açıqlasa da, Amerika Birləşmiş Ştatları Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzi variantı yaxından izlədiyini açıqlayıb. Variantın çoxlu genetik dəyişikliklərə malik olması və mutasiyaya meyilli olması alimləri narahat edir. Omikronun ortaya çıxmasından bəri dünyanın şahidi olduğu ən təcrübəli koronavirus ştamı BA286-nın olduğunu bildirən Genetika İnstitutunun direktoru Professor François Balloux, ən inandırıcı ssenari uzun müddət davam edən infeksiya zamanı variantın öz mutasiyalarını əldə etməsinin olduğunu bildirib. Bu ştamın yeni dalğaya səbəb ola biləcəyinə gəlincə isə bir qrup alimin fikrincə yeni variantın yeni infeksiya dalğasına səbəb olması nisbətən mümkündür. Koronavirusa yoluxma halları yenidən artır. Xəstəxanaya yerləşdirilənlərin sayında artım müşahidə olunur. Payızda məktəbə, universitetə və işə qayıtmağın adi kombinasiyası ilə yanaşı mövsümü amillərin də rol oynayacağını gözləməliyik. Peyvəndlərin çoxu çoxdan hazırlanıb, yəqin ki, immun müdafiənin zəiflədiyi nöqtəyə yaxınlaşırıq. Bu variant cari qrafikdə hər hansı əlavə dəyişiklik etsə də, mübarizə daha da gərgin ola bilər deyə alimlər bildirirlər. Fərid Yusif, STV Xəbər. Peyvənd tibbdə ən önəmli məsələlərdən biridir. Məhz peyvəndin sayəsində insanlar 18-ci, 19-cu əsrdə Avropada yüzlərlə, minlərlə insan su çiçəyindən həyatlarını itirdikləri halda məhz su çiçəyi peyvəndinin aşkar olunması ilə, kəşf olunması ilə daha doğrusu insanlar artıq bu kabustan, bəşəriyyət bu kabustan xilas oldu. Onu da qeyd edim ki, dünyada ilk kəşf olunmuş peyvənd su çiçəyi peyvəndidir və su çiçəyi peyvəndinin kəşf olunma hekayəsi çox maraqlıdır. Mən bunu araşdırmışam. Su çiçəyi peyvəndi ilə bağlı dünyanın müxtəlif yerlərində həkimlər, təbiblər, araşdırmaçılar peyvənd tapmaq istəyirlər. Çünki Avropa da hər il yüzlərlə, minlərlə insan bu xəstəlikdən ölürdü. Amma bu peyvəndi, təsəvvürün ki, İngiltərədə bir kənd həkimi tapır. Necə bu kənd həkimi tapır? Yenə su çiçəyinin geniş yayıldığı bir mövsüm olur. Və bu həkim izləyir ki, inəklər də onu deyim ki, su çiçəyi keçirirlər. İnəklər izləyir ki, sağıcı qadınlar ya su çiçəyinə tutulmurlar, ya da tutulanda çox rahat, asanlıqla keçirirlər bunu. Ona maraqlı gəlir ki, nəyə görə sağıcı qadınlar ya bu xəstəliyə yoluxmur, ya da yoluxsalar çox rahat keçirirlər. Bəli, sağ qalırlar. Və səbəbini tapır. Demək ki, inəklər də su çiçəyi xəstəliyinə yoluxur. Və onların əmziklərində su çiçəyinin yaraları olur. Sağıcı qadınlar həmin əmziklərlə sağanda əllərindəki yaralara o infeksiya bulaşır. Bir növ inəkdən peyvənd olunurlar. Başa düşdün necə? Yəni, inəkdəki su çiçəyi var, yarası. O yara sağıcının əlindəki yarayı təmas eləyəndə, bir növ inəkdən o virus əllərindəki yaranan bu sağıcı qadınların bədəninə keçir, bir növ peyvənd olunurlar. Və bu, zaman keçdikcə onlarda su çiçəyinə qarşı immunitet yaradır. Ona görə də bu sağıcı qadınlar ya yoluxmurlar, yoluxsalar da rahat keçirirlər. Və həmin həkim inəkdən alınmış o yaranın içi sulu olur. O, mayeni götürür və ilk peyvəndi hazırlayır, 12 yaşında bir uşağa tədbiq edir və sonra bu uşağı yoluxdurur həmin virusa. Uşaq çox rahat bir şəkildə keçirir həmin biri xəstəliyi, ölmür, sağ qalır. Bundan sonra artıq dünya mətbuatına, bütün dünyaya xəbər yayılır ki, bəs İngiltərədə su çiçəyinin peyvəndi icad olunubdur. Və onu da deyim ki, biz vaksin deyirik. Bu elə xarici dildə vaqqas sözündən götürülübdür. Vaqqas elə inək deməkdir. Və peyvənd dünyada ilk dəfə belə aşkar edilir. İngiltərədə bir müddət bu məcburi olur. Və zaman keçdikcə artıq, belə deyək də, tibb təşkilatları bütün ölkələrə bu peyvəndi yayırlar. O cümlədən Azərbaycana da gəlir, çıxır. Və bu peyvənd artıq, belə deyək də, geniş vüsat alandan sonra artıq bu kabus ki var idi, su çiçəyi kabusundan bəşəriyyət xilas olur. Çox maraqlı bir faktdır. Ondan sonra da
artıq digər xəstəliklərlə bağlı da bir-bir artıq digər peyvəndlər də kəşf olunmağa başladılar ki, peyvənd insanları bir sıra xəstəliklərin ağır fəsadlarından, hətta ölümdən belə qoruyur, bəli, xilas edir, qoruyur. Ona görə, əgər gündəmdə hansısa bir peyvənd varsa ki, misal üçün biz yaxın vaxtlarda pandemiyanı keçirdik, COVID-lə bağlı peyvənd, bəli, tövsiyə olunurdu. Bu cür peyvəndlər varsa, peyvəndlərdən qorxmaq lazım deyil. Əksinə, peyvəndlər sizləri və övladlarınızı bir sıra ağır xəstəliklərdən, onların fəsadlarından qoruyur. Maraqlı bir xəbərimiz var. Bilmirəm, bu xəbəri oxuyubsuz yoxsa yox. Bakının 551 küçəsi yuyulub. Bildiyin yuyulublar. Bəli, yuyulub. Biri var, sadəcə süpürürlər, bir də var, bildiyin əsl mənada yuyulubdur. Bakı Şəhər İcra Hakimiyyətinin mətbuat xidmətinə verilən məlumata görə, Bakı Şəhər İcra Hakimiyyətinin təşkilatçılığı ilə paytaxtda təmizlik və abadlıqla bağlı növbəti dəfə daxili iməclik keçirilib. Bakı Şəhər İcra Hakimiyyətinin Kommunal Təsərrüfat Xidmətinin texnikası tərəfindən şəhərin 551 əsas küçə və prospektləri təbiətə ziyanı olmayan vasitələrlə yuyulması təmin edilib və eyni zamanda digər təmizlik və abadlıq işləri həyata keçirilib. Hər dəfə elə istəyirəm ki, mən özüm həmin vaxtı küçədə olum və o yuyulmağı özüm görürüm, amma görə bilmirəm. Görürsən elə? Mən 551 küçədən biri bizim qismətimizə düşmədi, Yusuf. Təbii sən işdə olursan, ən çox da ona görə. Amma bu arzuvi istəyimi mən diqqətimdə saxlayacağım və bir gün bax, bu məsələlər bir yerdə gəlib baxacaq, hətta ondan canlı bağlantı da edə bilərik. Diqqətiniz bizdə olsun, əziz tamaşaçılarımız. Daha bir maraqlı süjetlə qarşınızdayıq. Süjetdən sonra nələr baş verəcək, bax, bunu bilməyə dəyər. Alabama Universitetindən bir qrup alim genetik cəhətdən dəyişdirilmiş donuz böyrəklərini insanlara uğurla köçürüblər. Bu barədə araşdırmanın nəticələri JAMA Surgey jurnalında dərc olunub. Belə ki, sağalmaz xroniki böyrək xəstəliyindən əziyyət çəkən 50 yaşlı kişinin ölümündən sonra cərrahlar donuz böyrəklərinin köçürülməsi əməliyyatını həyata keçiriblər. Qeyd edək ki, Revivicor biotexnologiya şirkəti tərəfindən təmin edilən donuz böyrəkləri əvvəllər 10 gen modifikasiyasına məruz qalıb. Ondan xüsusilə imtinaya səbəb ola biləcək 4 heyvan geni çıxarılıb, qanın laxtalanmasının qarşısını almaq üçün 6 insan geni əlavə edilib. Alimlər təcrübəni bir həftə davam etdirib, greftlərin adekvat işləməsini qeydə alıblar. Biomarkerlər böyrəklərin sidik istehsal etdiyini və qandan kreatinin ifrazını yaxşılaşdırdığını göstərdi və bu isə orqanın düzgün işləməsinin əsas göstəricisidir. Bununla yanaşı böyrəklərdə kiçik qan laxtalarının əmələ gəlməsi təsbit edilməyib. Qeyd edək ki, 2022-ci ilin yanvarında amerikalı tədqiqatçılar 57 yaşlı kişiyə geni dəyişdirilmiş donuz ürəyinin ilk transplantasiyasını həyata keçirmişlər. Resipient kardioloji xəstəlikdən əziyyət çəkirdi, ancaq transplantasiyadan sonra qəfil baş verən ürək çatışmazlığı səbəbindən cəmi bir neçə ay yaşadı. Bu iş inkişaf etmiş vəziyyətin mümkün səbəblərini axtarmaq üçün hər tərəfli araşdırmadan keçmişdi. Şahnun Qasımova, STV Xəbər. Bəli, bir verilişimizin də, bir efrimizin də beləcə sonuna gəldik. Əziz tamaşaçılar, mən geyimimə görə təşəkkür etmək istəyirəm. Geyimimə görə Voma Butik geyim mağazasına bir təşəkkürüm var. Əziz xanımlar, əgər gözəl bir libasa sahib olmaq istəyirsinizsə, heç bir tərəddüd etmədən Voma Butikə müraciət edə bilərsiniz. Hazırda ekranda telefon nömrəsi və ünvanı da görürsünüz. Onu da qeyd edim ki, bu mağazada 50% endirim də mövcuddur. Yəni, bir sıra paltarların üzərində gördüyünüz rəqəmdən tam yarı qiymət ödəməklə əldə edə bilərsiniz. Bəli, artıq sona çatdıq. Düşünürəm ki, Yusifin sağollaşmaq vaxtı da çatdı. Bəli, amma sonda da olsa deyəcəm, çox gözəl görsənirdi. Mən bir daha təşəkkürlər bax həmin mağazaya. O ki, qaldı mənə, əziz tamaşaçılar, mənim də xüsusi təşəkkürlərim var. Öz qardırobuma, özümə təşəkkür edirəm. Növbəti efirimizdə görüşmək ümidi ilə hər birinizə sağ olun, salamat qalın deyirik. Görüşənə dək. Sağ olun.